Adam, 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 ay gözler badam, deli divane olur seni gören de adam. Madam, adam, adam, ay gözler badam, deli divane olur seni gören de adam. Sevmesem olmaz, kalbimi kırma, insafın olsun, ol mene canan, seni sevmesem olmaz. Madam, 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 ay gözler badam, derdi bana olur, sen gören de adam. Madam, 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 ay gözler badam, derdi bana olur, sen gören de adam. Aha. Ha. Deməli, yox, orada göz var nəsəyə bu yo, göz nəsə... yoxdur, yox, bir dənə. Əvvəla sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Xəzər TV-ni incə səhəri izləyən tamaşaçılar bir daha xoş gördük sizləri. Bəli, vaxt dəyişibdi. Artıq saat 10-dan 1-ə işləmiş 20 dəqiqəyə qədər biz sizinlə oluruq. Ümumiyyətlə bilirsiniz ki, bizim veriliş çox baxımlıdır. Bəli. Bunu yəni hamı deyir, tamaşaçılar bizi görəndə deyir, Xəzər TV-də qalın, İncə Səhərdə qalın, kanalı dəyişməyin, bizi izləyin, buyurun, olsun. Bəli, sabahınız xeyirli olsun, tamaşaçılar, bəli, gününüz uğurlu olsun. Texniki səfiyyədə olur da, indi balaca bir məhvimiz oldu. Gözdür, amma gözdür, 100% bir gözdür. Sabahınız xeyirli olsun, dəyərli tamaşaçılar. Dadaşın gözüdür. Yox. Dadaşın gözüdür. Hər birinizə gözəl gün, uğurlu gün arzu edirəm. Təbii ki, bugün də çox gözəl bir veriliş olacaq. Allah hər birimizi gözdən nəzərdən qorusun. Qardaşlarımı salamlayaq. Qardaşları salamlayıram. Maşallah, xoş gəlmişsizlər. Hə, Əli Səftər, nəfəsli alətlərin mahir ifaçısıdır qardaşımız. Mamed Qarmonda, çox əziz qardaşımızdır. Anar ritimdə, Udanikdə, ritim alətlərində salamlayırıq. Royal qardaşımızdır. Royal, sintisatırda salamlayırıq sənə. Bütün alətlər vardır orada. Yəni, Royal deyir ki, heç kimə ehtiyacı yoxdur, mən buradayım. Amma yox, əslində, hər alətin öz yeri var. Öpürəm sənə. Bəli. Arusxan, bu göz deyil əslində. Bu bizim üçün bir pisin ətərdir. Təbliğatdır. Təbliğat nədən ilə gəlir, deyim sənə. Yəni, deyik, hamı bilir ki, biz canlı oxuya bilirik. Bəli, əlbəttə. Biz niyə də canlı oxumayaq? Oxuyarıq. Hər zaman oxumuşuq, oxuyacaq da. Amma indi keçirik anamızın yanına. Bəli. Bir də səsimizi qızışdıraq. Hə, salam ana, salam ana, sabah xeyir olsun. Sabah xeyir olsun. Necəsiniz, sana? Sağ ol, baba, siz necəsiniz? Yaxşısınız. Bəli, bəli, şükür. Biz də yaxşıyıq, səhər-səhər başlamışıq. Bəli. Çox yaxşı başlamışıq. Tamaşaçılarımızı bəli salamlayaq. Hamının sabah xeyir olsun, günü uğurlu olsun.
Ruzuları bol, canları sağlam olsun, ocaqları isti, qazanları qaynar olsun. Amin. Allah hamıya can sağlığı versin. Bəli, hamı əyləşib indi efirin qarşısında bizə baxırlar və mənim tamaşaçılarım da fikirləşir ki... Fikirləşir ki, görəsən bugün biz nə hazırlayacaq? Deməli, bizim lövhəmiz də hazırdır. Gətirin mənim lövhəmi, zəhmət olmasa. Bugün yenə uduşumuz var. Bəli, bugün mən dedim ki... Bugünləri yenə 30 manatlıq kupon var, alış-veriş var. Bəli, bəli. Anamız görə bugünləri, bəli, şanslı insan kim olacaq? Bax, bugün burada tərəvəzlərimiz var, hamısının adı da yazılıb. Deməli, bu tərəvəzlərdən bir ətimiz var, çəkilmiş ətimiz var. Pomidor və balqar biberindən biz yaxşı bir sos hazırlayacaq. Sonra bu əlimdə hazırda göbələk təmizləyirəm. Göbələyi qovurub bu qiymə ətlə bir yerdə, amma əti qovurmuruq. Göbələyi qovurub bu ətə qarışdırıb, sonra bu badımcanların içərisinə yığıb bir qazanda göstərəcəyəm sizə, yığacaq. Ondan sonra üstünə də həmən hazırladığımız sovuzdan tökəcək. Amma burada mən bir yenə əlavəm var. İndi istəyirəm ki, xanımlar baxsın ki, yəni badımcan, biber və ət olan bir yeməyə nə isə qatanda onun dadı bir başqa daha gözəl alınır. Göbələyimiz də var da bunları hazırlayanda. O nə uyğun gələr? Mən nə ora? Deməli, əlavə eləmişəm. Onu tapın, həmən 30 manatı da bizdən qazanın. Bəli. Bəli. Qazansınlar da, amma bir qız da gəlibdir. Qoy, qız da gəlsin. Ola bilər ki, gəlin. Bəli. Artıq yeni sezondan fərqliliyi yaratmışıq. Üçümüz də yaxınlaşırıq. Bəli. Və bilim, qız dəhşətdir. Qadanı mən alım, başıma dolanım. Durulu bulalım, ay kız, ay kız. Gel, kadarıyı ben alım, başıma dolanım. Durulu bulalım, ay kız, ay kız. Kız sevdim nargile, tuttum şirin dile. Dedim gelek deyleye, canan dedi bele bele. Sevmirem, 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 yok, yok. Olur. Sabahınız xeyir olsun, xoş gəlmək. Bəli. Sabahların kralevası, kraliçası və nəhayət ki, sultanəsi xanım. Bəli. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Ay, sabahların sultanı. Hə, nələr var, nələr bugün bizim mətbəximizdə, əziz xanımlar. Bizə baxanlar elə bəylər də ola bilər. Mətbəxtdən başı çıxan o qədər bəylər də baxır. Maşallah olsun, mama bugün yenə döktürmüş, döktürmüş, nələr yapmış, nələr eləmiş. Qəbələklərdir. Birazdan xəbərdar olacaqsınız və telefon nömrəsini biz xatırladaq. 012 şəhər telefonlarından 404. 31-10 nömrəsinə zəng edib bizə cavablarınızı deyə bilərsiniz bugünkü yeməyimizə nə əlavə olunacaq. Bu dadlara uyğun nə əlavə olursa daha qəşəng olar, daha fərqli olar və mamaya məxsus olar. Artıq bir mövsüm mamanın mətbəxini izləyən xanımlar, tamaşaçılarımız təxmini biləcəklər ki, çox istifadə elədiklərindən, zövqünə görə olanlardan və s. və ilaxır. Xanım, razısınız bizdən? Bəli, bəli. Əla-Həzrət, nəyə baxırsan? Baxıram. Mama, bu axtarır, biləsən. Deyirəm ki... Yox, gör, bilməyəcək. Axtarır ki, geçsin o yandan zəng eləsin, kiməsə desin ki, tez olun, bir otuqlar, budan görək. Axtara bilməz, tapa bilməz. Ana, yaxşı tapa bilməz. Bəlkən bir dənə mahnı ilə deyim, görün, odur yoxsa yox. Nə görüm? Həb nə sol verir? Da aləm qatdım, nə desin bəs, tamaşaçı nə desin? Qız sənin dilini, azı biber, biber yandırar, yandırar. Ay, qız sənin dilini, acı biber, biber yandırar, yandırar. Yox, ya,
yox, yox. Gedin işimizi görün. Gedin öz işimizi görün. Gördün mü? Hadi yani, gördün mü? Gedin öz işimizle məşğul olun. O deyil. O deyil. Yox, gedin. Gedin. Değerli tamaşaçımız buyursun. Zəng etsin, fikrini desin, bölüşsün bizimlə və hər zaman olduğu olur, kimi yenə əhval proqramımız gözəl başlamışıq bu günə. Yaxşı əlamətdir. Çünki çox sevdiyimiz, çox değerli sənət nümayəndələri, sənətkarlarımız öz ifalarıyla rəngarənglik qatacaqlar bugünkü proqramımıza. Hə, çaylarımız hazırdır. Qonağımız da təqdimatını gözləyir. Qonağımız da hazırdır, elə isə mən başlayayım işə. O bizim üçün çox dəyərlidir. Bu da əmcumu belə. Ay, sağ ol. Hə, o bizim üçün o qədər əzizdir. O qədər dəyərlidir. Demək olar ki, keçən mövsüm tez-tez qolamız olmaq ilə yanaşı, maşallahlar olsun, ən maraqlı mövzuları ilə, yenilikləri ilə, ilkləri ilə bizə qonaq gəldi. Bugün də əli doludur, əsas onun ürəyi doludur. Əsas odur ki, onun ürəyi gözəldir. Maşallah olsun, səhnəyə yaraşan dostumuz gələcək, səhnəni altın üstünə çevirən dostumuz gələcək. Kərim Abbasovdur bu, kim ola bilər başqa? Göz yaşı qaldı Həsrətin ürəyimdə yuva saldı Arzular paralandı Ürəyim yaralandı Bu zamansız gedişin Məni məmdən aldı Sənə getməyi mənəsə Göz yaşı qaldı Həsrətin ürəyimdə yuva saldı Zamansız gedişin Məni məndən aldı Dönəcəksən geri Yolunu gözləyirdi Gəl yenə əl-ələ göz-gözə Eşk yaşayaq Gəl mənə gəl yaraşır Bizə eşk yaşayaq Hər gün, hər ayı, hər il birlikdə Səninlə Gəl yenə əl-ələ göz-gözə Eşk yaşayaq Gəl yenə əl-ələ göz-gözə eşk yaşayaq Gəl mənə gəl yaraşır bizə eşk yaşayaq Hər gün, hər ay, hər il birlikdə səninlə Gəl yenə əl-ələ göz-gözə eşk yaşayaq Çoxaldı Ölən eşqin Xatirəmdə adı qaldı Bəxtimiz qaralandı Ürəyim paralandı Məni ən çox sevəni Məni məndən aldı Dönəcəksən geri Yolunu gözləyirdi Gəl yenə əl-ələ göz-gözə Eşq yaşayaq Gəl mənə gəl yaraşır bizə eşq yaşayaq Hər gün, hər ayı, hər il birlikdə səninlə Gəl yenə əl-ələ göz-gözə eşq yaşayaq Gəl yenə əl-ələ göz-gözə eşq yaşayaq Gəl mənə gəl yaraşır bizə eşq yaşayaq Hər gün, hər ayı, hər il birlikdə Əl-ələ göz-gözə eşq yaşayaq Hər gün, hər ay, hər il birlikdə Səninlə Gəl yenə əl-ələ göz-gözə eşq yaşayaq
Sabahınız xeyir, hər kəsi salamlayıram. Bütün bizi izləyən bütün Azərbaycanlılar, bu verilişi incə səhəri sevənlər, Vüsalənin pərəstişkarları. Özəlliklə, ya. İnan, bura gələ-gələ. Mən bir menecerim, bir prodüserim var idi, indi bir menecerim də əlavə olundu. Qrupumuz bura gələ-gələ. İş böyüyüm, ya. Dünəndən bir canlı efirdəyik, amma hansı efirdəyik, kimin efirdəyik bilmir. Mən belib, biz... Vüsalənin efirindəyik, deyirəm ki, hə, sənə qurban ol, deyirəm, bir yerə imkan yarat, mən oyuna şəkil çəkdirim. Can, kimdə o, anı o? Deyirəm, ayy, oradadır. Mən gördüm, mən gəlində mənə belə altdan-altdan bağlı. Hə, belə gördü, deyir ki... Gəl şəkil çəkdirik. Gəl. Bura sərbəst, ha? Gəl. Gəl, görsünəsən, biz belə azadıq. Bəli, azad ölkənin azad vətəndaşları azad verilik. Gəl, o çəkəcək. Zəhmət olmasa bizə şərait yaradın. Çəkin, buyurun, əl dəymir. Çəkəcək, buyurun. Çəkinlə, baxın. Bütün, gələndən beri bütün nasoslu deyir, misaləni sevir. Çox gecək, əla. Qan eləyir. Təşəkkürlər. Buyurun. Gedə bilərsin. Gedək. Bundan oyana sən ömür boyu gözəl foton ola bilər. Gördün, şəraiti görürsən, nə bilim valla. Təşəkkür edirəm, yəni sən böyük rəyibə görə təşəkkür edirəm, əzizim. Hamı səni sevir, hamı səni çox istəyir. Mən də çox sevirəm. Təşəkkür edirəm, ürəyim. Səni gördüm, çox şad oldum. Çox rənglər, görünüş, maşallah. Həmişə bu oğlan belədir. Amma mənə maraqlandıran bir budur. Buna nə olur? Onu əldəyim. Onu əldəyim. Bu davada əzilən əlindir. O barmağa əldəyim. Mən elə bilirəm, bu aksesuar kimi taxmışsan, maraqlı görünür. Çünki beləsini görməmişdim. Bu yeni bir formatdır. Artıq hipstərə son qalır. Allah eləməsin, heç kimə qismət olmasın. Kərim də tez sağalsın. Amma inanın, doğrudan fərqli görünür. Mən elə bilirəm ki, üzük, yəni nəsə bir aksesuar kimi taxıb Kərim ona görə. Yox, o yalnız Kərim kirəşə bilər də belə şey. Həyatımda bir dəfə udar vurdum. O da belə oldu, öz barmağımsın da. O da ki, bilsən, daha yəni... Bu toy, o da olan hadisədən qalıb. Xeyr, keçib hələ düzəlməmsən. Bəs o, belə deyək də, qarşıdurmada məsələlər necə oldu? Hələ ki, istintak gedir. Ona görə də bu haqda hələ... Hətta belə araşdırmalar. Vəkilim inşallah bir həftəyə çıxacaq. Məhəbi sənin amaraqda, Kərim. Son vaxtlar bu müğənnilərin toydan aldığı qanarar məsələsi, belə problemlər yaşanır eləyir. Bu da, o deyir, çərxi fələk hərrən, furar gəlir, axı biz bir yazıqların başında çatdır. Ona görə kim idarə eləyən, onun adı gedir. Mənim üçün maraqlı tərəfi oldu ki, bu hadisədən sonra ödəniş, qanarar oldu mu, elədim mi bunlar, verdilər mi? Heç bir toyumda ödəniş problemi olmayıb. Əslində, bu toyda da heç belə problem olmadı. Yəni, problemin evyəsi ilə deyildi də, qonaq. Ümumiyyətlə, evyələrinin heç vaxt problem olmur. Evyələri səni dəvət edirlər. Təbii ki, istəyib dəvət edirlər. Səni sevəb-səbə çağırsa, o problem axtarmır səni. Səninlə problem orada yaradan olsa, içkili adamlar ola bilər. Başqa heç kim. O da o evyəsinin qonaqlardır. Hə də yazıq evyəsini utandıran, nə bilim, qonun, qonşu, iş yoldaşı, dost, kimsə. Gəlirlər, içirsən, yaxşı edirsən, əcəb edirsən, amma düz eləmirsən də, yəni içmə də, o yeri keçmə. Yox, hər insan öz yerini, sərhədini, həddini bilir. Yəni, bilirsən ki, ora qədərsən, get bunun davamını evdə elə, nə bilim başqa. O toyun içində dava olmayır. Yəni, toy bitəndən sonra saat 12-12 dəqiqə qalmış, bayırda dava olur. Mən elə bilirəm, məclisdə, sarayda sən oxuyan yerdə. Çünki belə paylaşıldı ki, nə bilim, fanaqram ifa üzərində oldu, nə oldu, nə olmadı. Ona görə tamaşaçıda bir belə qalaq da. Toyun ortasında təbii ki, o oxundu, ifa olundu və o bir rus musiqisinə görə, o təbii ki, xalq çalğı alətləri ansamblı rus musiqini bilə bilir. Təbii ki, anında onun mümkün deyil. Estrada musiqiçiləri lazımdır. Ona görə də birə-bir... 12-yə qalmış, 12 dəqiqə bayırda, maşına mindiyim ərəfədə söz atdılar, söz soruşdular, sonra bir təhqir formasında bir arxamca söz atdılar. Ondan sonra da mübahisə başladı, dava başladı. Mən bildiyim qədəri ilə sən yanında maşallah öz komandan, özə belə dəstəyin, dostlar. Menecerim, prodüserim, iki nəfər, yəni
işin əlaqədar. Yəni məyamda. Bundan sonra bilirsən də. Bir dənə də mühafizə gəzdirməlisən mütləq yanında. Hə, amma istəmirəm. Elə 2 nəfər mənim yanımda var. Bəs də elə 2 nəfərlə gəzirəm vallahi adım bedmamdır. Elə 3-sünü, 4-sünü gəzirsən. Vallahi sən yaxşısan. Cəmaət maşından enəndə bir də görürsən 20 nəfər bir komanda tökülüşür yerə ki, gəl gəzir. Deyirsən görəsən nə baş verib. Nə bilim, yazıq Beyoncé öz çantasını aparırdı. O Hindistanlı milyarderin oğlunun toyuna gedəndə öz çantası ilə gedirdi. Bizimkilər 20 nəfər tökülür. Ay bala qoymayın, amandır miting deyə bil. Bir də görsən ki, sən demə filan kəs gəlir. Kərim əslində özünə güvənir, həm də idmançıdır. Özünüz bilirsiniz ki, Kərim mütəmadi olaraq yox, məşqlər eləyir filan başım ki, onu yəni belə idman. O sağlığını, səhhətini qorumaq üçün o heç, amma müqavimət göstərmək əks tərəfə bu. Kərimin axrana ehtiyacı yoxdur. Biz toyu gediriksə, biz getmirik orada. Adam döyməyə, dalaşmağa getmirik ki, bəli. Sənətimizi satırıq, səsimizi satırıq. Cəmaatın gözəl gününə daha da böyük gözəlliyi qatırıq. Gəlib orada davı eləyən insanlar, ya hansısa bir musiqiyə görə, zakaza görə qırğın salanlar var. Davı var, var, çoxdur təbii ki, hamımız görürük. Hə, dəyiş, dəyiş. Əsəbi halda, içkili halda üstünə hücum çəkir. 300 nəfər oynayır, xoşuna gəlir, bir nəfərin xoşuna gəlmir. Xoşuna gəlmir, çıx koridora. Çıx ged evə, içmirsən, daha itirmirsən özünü. Özünü adam kimi apar. Sən xəcalətsən başdan ayağa. Nəinki ev yiyəsinə, öz ailəvə də xəcalətsən. Bizə də xəcalətsən. Gəlirsən, bu boyda problem yaradırsan. Nə səbəbə? Heç bir üzrxahlıq falan olmadı mı səhəri günü? Yox, bir... əslində heç başlarına deyilsin, istəmirəm üzrxahlıqlarında. Qanun neyi tələb eləyirsə, o ilə də geçsinlər. Yəni ki, dərəbəylik ölkəsində. Təbii ki, ölkəmizin qanunları var. Hər bir insan fərq etmir. Sənət adamı olsun, sıravi vətəndaş olsun, hansı peşən sahibi olsun, hər bir insan mütləq ki, dövlətin qanunlarına güvənərək öz səlahiyyətində etibar edir. Bax belə ki, bizi qoruyan dövlətimiz var, hüquq orqanlarımız var, polisimiz var. Bəli, təbii ki, əlbəttə bizi qoruyan insanlar var. Bu işin öhdəsi peşəkarlar gəlir. Və təşəkkür edirik Kərim. Birazdan ətraflı söhbət eləyəcəyik. Görəsən bizim digər sənət adamlarının da başına belə hadisələr gəlirmi, olurmu və onlar necə müdafiə eləyirlər özlərini belə vəziyyətdə? Mama, zəhmət olmasa yaxınlaşmasana, xanım. Tamaşaçın var xəttdə, özün alo de, tamaşaçının cavabını al. Salam. Sabahınız xeyir, Zülfiyyə xanım. Salam, salam, sabahınız xeyir olsun. Yer eləyin mənə, gəlirəm oxumağa. Nə, cavabı tapmısınız? Bilirsiniz? Bəli, cavabı. Mən deyirəm, indi nə dərəcədə düzgün olar, onu siz təyin edin. Buyurun, buyurun. Məncə Reyhandır. Yox. Reyhan burada masanın üstündə var. Aha. Mən burada həm ağ Reyhan, həm qara, amma o yoxdur masanın üstündə. Mən dedim ki, nəyi əlavə edə bilərəm ki, bu hazırlanmış, bu yəni xörəkdə, yeməkdə, elə bir, o da bir dad qatır ona. Aha. Bəli, təşəkkür edirik zənginizə görə. Zülfiyyə xanıma təşəkkür edirik. Çox sağ olun, vaxtınızı ayırdınız, zəng etdiniz bizə, qatıldınız yarışımıza. Amma biz davam edirik. Maman dediyi kimi masanın üzərində olmayan, amma yeməyimizə əlavə edəcəyimiz bir ərzaqda, bir nə bilim vasitədə ola bilər, tərəvəzdə ola bilər, hər bir şey ola bilər ki, onu siz gərək özünüz tapasınız. Və biz davam edirik. Sırada kim var? Sırada növbəti enerji patlaması var. Gözəl əhval ruhiyə var, dilli dilavər, nazlı qəmzəli və ən əsası elə şov biznesində, elə sənət aləminin də aktör-aktrisalar arasında da çox şən, çox şıltaq, cıvıl-cıvıl bir qızı var. Bizim Zarinamız gəlir. Gəlir, xoş gəlir. Xeyir olsun. Necəsiz, gözəl xanım? Nə bişirirsiz, yenə ac gəlmiş? Yenə səhərtəzdən gəlmiş, bişirirsiniz. Acından öyrək. Keyfin, halın necədir? Bu arada tələbə alın mübarək. Bəli, tələbə olmuşam, magistraturaya daxil olmuşam. Səsim bu ara biraz tutuldu. Üzürlü, sayın əziz tamaşaçılar. Yox, mən bu ara çox gərgin işləyirəm. Aha, çəkilişlər. Yaşmıram, demək olar ki, ona görə. Komedi xananın çəkilişləri. Başqa bir layihələrim də var, ona görə. Nə gözəl, inşallah bu barədə ətraflı danışacaq. Mən istəyirəm, Zarina mahnısını dinləyək. Yox. Nədir o? Birazdan. Birazdan. Yaxşı, gələ eləş, birazdan oxuyasın. Dilimizə düşüb, niyə oxumursan ki? Başa düşmədim, o boyda xərc qoydu, mahnı hazırladı. İndi mahnı oxu deyəndə, ay, belə eləyir. O
12000 verib deyə hər yerdə oxuyur. Hə. Hara getdi pul verib? 12000. Hə, 12000 xərcləyib maşını. Növbəti dostumuz bu işin peşəkarı, sənətinin sənətkarı, hətta gənclərə çox böyük dəstəyi dəyən dostumuzdur. Maşallahlar olsun, həm bəstələri ilə, həm ifaları ilə, həm oxuma koçu, türklərdə oxuma koçu deyirlər. Yəni, oxutduran, müəllim, oxumaq üzrə müəllimlik edən bizim çox əzizimizdir. Mən onun xətrini həqiqətən də çox istəyirəm. Çünki sənət aləmində olduğu vaxtdan indiyə kimi öz əxlaqı, ədəbərkanı, oturuşunu, duruşunu, yerini, danışığını, kəlməsini belə bilən adam. Hamımızın dostudur. Çox dəyərli Elçin Cəfərov gəlir bizə. Xoş gəlir. Ay qara göz naz elə, sevgidən pərvaz elə. Hər günümü yaz elə, səndə qalıbdır gözüm. Ay qara göz naz elə, sevgidən pərvaz elə. Hər günümü yaz elə, səndə qalıbdır gözüm. Gözlərini süz yenə, xoşdur bu nazın mənə. Aşiqəm vallah sənə, səndə qalıbdır gözüm. Gözlərini süz yenə, xoşdur bu nazın mənə. Aşiqəm vallah sənə, səndə qalıbdır gözüm. Ay güzel geldin dile, ay güzel insaf ile, ay güzel gel yar gire, sende kalıptır gözüm. Ay güzel geldin dile, ay güzel insaf ile, ay güzel gel yar gire, sende kalıptır gözüm. Koştu bu nazın mənə, aşiqəm vallah sənə, səndə qalıbdır gözüm. Gözlərini süz yenə, koştu bu nazın mənə, aşiqəm vallah sənə, səndə qalıbdır gözüm. Ay güzəl gəldim dilə, ay güzəl insaf ilə, ay güzəl gəl yar gilə, səndə qalıbdır gözüm. Ay güzəl gəldim dilə, ay güzəl insaf ilə, ay güzəl gəl yar gilə. Gəldin, əziz dostumuz, səfalar gətirdin. Ürəyin harada istəyir orada? Əyləş. Hə. Biz Almaz xanımda yeri saxlamışıq, çünki birazdan Almaz xanım, çox dəyərli xanım sənətkarımız, Almaz Ələsgərli qonağımız olacaq. Elçin, nə var, nə yox, keyfin, halın, əziz dostum? Yaxşı, əla, yaxşı yatıb, yaxşı durmuş. Maşallah, hiss elədim, doğrudan belə üzdə güllər açır sər-sər. Elçin biraz deyir, efirlərə ayda çətin olur, amma yaxşı gəlir. Biz digər mikrofona danışaq hələlik, nəysə bir... Səsi rahat ala bilmədik. Hə, indi onlar təzdən deməlisən. Əzbərəmişdin. Deyəm ki, sabahınız xeyir. Yaxşıdır mı keyfin? Gec olur, narahatçılıq olur. Biraz gec yatıb, gec duranda. Təbii, sağlamlığına insanın ziyandır. Şükürlər olsun ki, bunu artıq... Necə? Düzəltməyə çalışırıq, belə deyim. Hələ verişin birinci blokudur. Siz bizə 2-dən, 3-dən sonra baxarsınız vəziyyətə burada. Hə, Kərim, nəsə belə görürəm, hələ də özünü yer tapa bilməmişsən, yaxşı sevəmişsən özünü. Biraz Zarina da hiss eləyirəm, belə o yorğunluğu zətən özü dedi. Amma
yoxsa? Hə, o doğrudan da o dəqiqə hiss olunur. Çünki adamın özü, mən özüm belə davamlı olaraq gec yatanda və yaxud da işlərimizi çatdırmayanda səhər durursan eyni şeylər həyatımız məcburuq. Amma tamaşaçı qarşısında yenə də o gülücükləri atmağa özümüzü çox rahat, xoşbəxt göstərməyə. Bir də komediya janrında oynayırsan sən. Hə, ay sağ ol. Daim pozitiv olmalısın. Elə ki, biraz keyfin olmadı görürlər, deyirlər ki, o nə idi az gördüm onun sifətinə zəhər batırdım. Özündən razıdır. Özündən də razıdır. Ən birinci söz, özündən razıdır, saymır. Ümumiyyətlə. Zərinan səsi niyə bilə əks-səda verir? Mən bilmirəm. Bir dənə onu biz hamıya çatsın deyə. Necəsiz canlarım? Baxın, əks-səda verir səsi. Biz davam edirik. Mən bir sponsor təqdimatı edim. Mamanın mətbəxindən bir daha sizi xəbərdar etmək istəyirəm. Əziz xanımlar, bugünkü yeməyimizə mama nə əlavə edə bilər ki, o yeməyə daha da dad versin, ləzzət versin. Və biz, bilirsiniz, 30 manatlıq alış-veriş kuponu təqdim edirik ki, alırsınız bu kuponu. Bizə köçən dəfəki tamaşaçımız gəldi Xəzər televiziyası apardı, sənədlərimizi imzaladı və çəkini apardı. İnşallah ki, sağlıqla, şirin ağızla aldıqlarımızı nuş edəsiz, yeyib içəsiz və bizə də dua eləyəsiz. İndi siz bizə zəng eləyin, deyin fikirlərinizi və bizdən 30 manatlıq kuponu əldə edin. Biz davam eləyək. Xəttdə tamaşaçımız varmı? Birazdan qoşacaq tamaşaçımızı. Cahid, nədir? Yenə bir yerdə dayanamırsan? Yox, hər olur, şey əladır. Qonaqlarımızı gözləyirik yenə. Belə siz çıxanda, girəndə, qaynaşma olanda mən elə biləm ki, evdə nəsə baş verib məndən gizlədirsiniz. Heç bir şey baş verir. Həll eləməyə çalışırsınız ki, biz həll eləyək, müsahilə bilməzsin. Hə, olur. Sürprizlər var, sürprizlər var. Gözləyək, izləyək, sürprizlər var. Mən istəyirəm ki, Kərim bəylə davam edək, dostum. Kərimin növbəti ifasını alaq. Əhval ruhəmiz gözəlləşsin, tamaşaçımız bizə baxmışkən, bizə izləmişkən bu səhər pozitivə köklənsin. Xanımlarımız yemək hazırlayır, ev təmizləyir. Dərsə gedən uşaqlarını yola salırlar, həyat yoldaşlarını yola salırlar. Keyfiniz gözəl olsun, gülücüklər saçaraq. Getdik. Varsa gəl içə sayaq, barışaq, yaxşı günləri bir-bir xatırlayaq. Yadıma salınma mən, sənə gün alınma mən, o anı bir də yenidən yaşayaq. Öncə xanım demişdim, sonra canım demişdim, istərəm bu hissi təkrar yaşayaq. Səni özüm bilirdim, İki gözüm bilirdim, məni silib atmısan Dünya beş günlükdür bir, ətrafına yaxşı bax Məni kimə satmısan Səni özüm bilirdim, iki gözüm bilirdim Məni silib atmısan Dünya beş günlükdür bir, ətrafına yaxşı bax Məni kimə satmırsan Axı kin saxlamağın nə faydası var Barışa, yaxşı günləri gəl biz xatırlayaq Səni qucaqlamışdım, kövrəli bağlamışdım O anı bir də yenidən yaşayaq Öncə xanım demişdim, sonra canım demişdim İstərəm bu hissi təkrar yaşayaq Səni özüm bilirdim, iki gözüm bilirdim Məni silib atmısan Dünya beş günlükdür bir Ətrafına yaxşı bax Məni kimə satmısan Səni özüm bilirdim İki gözüm bilirdim Məni silib atmısan Dünya beş günlükdür bir Ətrafına yaxşı bax Məni kimə satmısan Səni özüm bilirdim, iki gözüm bilirdim, məni silib atmısan.
beş kömüktür din. Etrafına yaxşı bax, məni kimə satmısan? Sən özün bilirdim, iki gözüm bilirdim, məni silib atmasan. Dünya beş kömüktür din. Etrafına yaxşı bax, məni kimə satmısan? Sağ olun. Ay maşallah, bu mahnı bir klip oldu artık. Əslində bu mahnının indi klipi çəkiləşlərinə başlayırıq. Nə gözəl. Söz musiqi İsmailındır. Oxudu Kərim və mahnının ortasındakı almazı gördüm. Mən Almaz Ələsgərovanı Allah şahiddir nə qədər çox istəyirəm. Onda o sevgi bizdə qarşılıqlıdır. Yəni Almaz elə bir sənətkərdir ki, elə bir insandır ki, ay Allah, ondan yoxdur. Səni verənə şükür. Almaz xanım, xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Mən çox şadam və eşidəndə ki, Risalə məni dəvət edir. Bilirəm. İnan, bax. Fırrana, qaça-qaça gəlmişəm. Dedilər mənə ki, biraz yollar bağlıdır deyə vəziyyət hamı bəllidir ki, bu prospektdə... Mən qızımsan, heç vaxt onu ayırmıram. İnanın da oradan, mən özümü elə hiss eləyirəm. Evdə hətta bilirlər ki, mən sizə qədər çox istəyirəm. Mama hərdən deyir elə. Öpürəm sizi, həmişə deyirəm ki, mama da sizi çox sevir, çünki mən sizə demişəm, bilirsiniz. Xoşbəxt bir anasız ki, belə gözəl, tərbiyəli... Qanacaqlı, nə biləyim, yerini bilən, böyüklə böyük, kiçiklə kiçik olan qızımız var. Çox təşəkkür edirəm. Allah xoşbaxt eləsin. Allah sizə can sağlığı versin. Bu arada qızları da salamlayıram. Deyəcəklər, Vüsalə mamamızı aldı. Mən öpürəm sizi, mənim əzizlərim. Allah can sağlığı versin. Ailələri ilə, bağlarıyla. İndi Mədinə oturub baxın. Mədinəni, Əminəni, hər ikinizi öpürəm mənim canlarım. Allah sizi xoşbəxt, bəxtəvərlərin bəxtəvərləri eləsin inşallah. Allah bütün balalarımızı xoşbaxt eləsin. Bugün gördüm, Zarinanı gördüm. Elçin daha neçə gündür bir yerdəyik. Maşallah, maşallah. Bir duet yazmışıq ki, Elçin mənə təklif eləyib. Heç mən bilməzdim ki, bu duet... Çox gözəl anır. 5 gündür yayımdadır. Yəni zövqə bax da, ondaki zövqə bax. Mən trend falan belə şeylərə uyan adam deyiləm. Mənim zövqümə, ürəyimə, yəni belə deyək də, bu havama nə uyğunsa mən onu dinləyəcəm. Birdən elə bir mahnı çıxar qarşıma ki, oradakı bir söz məni tutar və dinləyirəm. Deyirlər, bu nə mahnı dinləyirsə, təbii ki, çərçivələr daxilində. Mən oyana keçənlərdən deyiləm. Amma mən bu mahnını... Təbii ki, əvvəldən sevirdim. Bir belə yeni səs, yeni nəfəs. Həqiqətən, hamı. O, Elçinin bir fərqli yanaşması. Almaz hamı o səsinin ləzzəti. O zaten hopub bizim beynimizə. Mən özüm zümzümə eləyəndə belə. O, sizin bizə bəxş elədiyiniz boğazlarla zümzümə eləyirəm. Murad Dadaşovun ən sevdiyi mahnısıdır bu da. Bəli, bizim rəhbərimiz. Deyir ki, bunu durmadan, oturmadan, belə qulaq asaram. Mən düşünəm, musiqi zövqü gözəl olan insanlar hər kəs sevir bu mahnı. Amma Elçinin də bir fərqli yanaşması mahnıya bir ayrı ləzzət verdi. Birazdan dinləyəcəyik. Bizim qısaca reklam fasiləmiz var. Tez görəcəyiniz işləri görün, kimi yola salırsınız, kimi qarşılayırsınız. Yemək yandı, kəfi qaldı. Bütün işləri görün ki, biz yenə gəlirik.
Ay, mahnının, musiqinin gözəlliyinə, ahənginə, ecazkarlığına qərq olmuşam həqiqətən də. Bu mahnını Şövkət xan Mələkbərova, bizim gözəl, bizim necə deyərlər, sənətkarımız, böyük sənətkarımızdan qalıb. Böyük sənətkarımız ifa eləyib. Musiqisi Zolda xanımın sözləri Rəfiq Zəkanındır. Mən risk eləyib oxumuşam. Çox amma gözəl oxumuşsunuz. Müəllif deyil, xoşuna gəlib deyil Zolda xanımın. Sizin səsinizin salamlayıram onu buradan. Onun bir, hər mahnısı bir, necə deyərlər, əsərdir. Ona görə də bu mahnını mən canla başla oxumuşam. Çox gözəl ifa etmişsiniz. Mən sözlərin o gözəlliyinə hələ də oradayam. Sevgi yoxsa ürəyimdə sevgilim, məni aldat amandır. Məni aldat, aldat amandır, aldat bilməyim amandır. Ki, yalandır. Yəni, əsas odur ki, özünə o qədər güvən var. Sevgini görün, bəli. Nə qədər gözəl tərənnüm ediblər zamanında. Vallahi indi oyun oyuncaq ediblər. O mahnıların sözləri nədir? Bəli. Qapıdan keçdin, mən attım, düşmədi. Nəysə, əsas odur. Bir mahnı var, dilimə yatır. Deyir, o qara qıza zəng elə. Ay, Almaz xanım, biz də görüşürüz. Mən gəlim mətbəxə. Çünki telefon xəttində ilk dəfə ürək eləyib bizə zəng eləyən bir bəy tamaşaçımız var. Sabahınız xeyir olsun, Kazım bəy. Salam, mələkim. Sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. Çox sağ olun, sizinlə bahəm. Oradakilər hamısını salamlayıram inşallah. Əleykümsalam. Bu yeməkə qatılan soğan olar. Yeməyə qatılan soğan olar. Soğan var da, onsuz da var. Hə, soğan onsuz da ətimizdə, qiymamızda var. Göbələyi soğanla qovurmuşuq. Hə, göbələk qovurmuşuq orada, göbələyi də soğanla qovurmuşuq. Sonra bu ətə qatacaq, amma çiy vəziyyətdə. Göbələk bişib, amma qiymət ətimiz çiy olacaq. Biz bu qeydişatı birazdan ətraflı etdikcə bir-bir mərhələ-mərhələ deyəcəyik. Kazım bəyə təşəkkür edirəm zənginə görə, amma cavabınız doğru olmadı. Doğru cavabı gözləyirik və redaktorum Fəridə xanım deyir ki... Xoşum gəlir, Anar. Arada belə hoqqalar veriyorsun, xoşum gəlir. Hoqqa veriyorsun, abi. Səli, sual nə idi? Can, indi deyəcəm, deməli mətbəxtə mamanın hazırladığı yemək olsun, şirniyyat olsun bir əlavəsi olur hər dəfə. O mamanın özünə məxsus olur. Məsələn, bildiyimiz, bax, bugünkü mətbəx heç bir ölkənin mətbəxindən deyil. Bayaq bizim SMM xidməti deyir, xala, hansı mətbəxə aiddir yazmaq, qeyd etmək üçün. Deyirəm ki, özümüzdən ixtira eləmişik, biz evdə bişirmişik, xoşumuza gəlib. Deyir, onda yazıram, Əlzadələr mətbəxində. Deyirəm, buyur, yaz. Hərdən insan özünü var, mətbəxi çox sevən xanımlar, bəylər, fərqli-fərqli nələrsə hazırlayır. Məsələn, biz dadları qarışdırırıq, xoşumuz gəlib hazırlamışıq. Mamanın bir əlavəsi var ora ki, vurmasan da olar, amma mama deyir, bununla daha dadlı olur, gözəl olur. Bax, o əlavə nə ola bilər deyə tamaşaçının zövqünü yoxlayırıq və artıq bir mövsüm mamanın işini görüblər, mətbəxini görüblər. Nədən istifadə eləyə bilər, daha çox nələri eləyirdi deyə bir, belə deyək də, atında tutar. Yemək mənliyidir. Və bizdən 30 manatlıq alış-veriş kuponu qazanırlar və gedib alış-veriş eləyirlər marketdə, evlərinə, ailələrinə. Bizim sayəmizdə bir gün yeyib içmək eləyirsiniz. Yəni, 30 manat elə bir dəyərində puldur ki, yəni, müəyyən qədər bir günün, iki günün bazarığını, kiçik ailə üçün böyük bir bazarığı da eləmək mümkündür. Və biz davam eləyirik. Zənglərimiz həddindən artıq çoxdur. Fəridə xanım deyir, Fəridə xanım, axtarın, araşdırın. Doğru cavabları bizə yazıb, daha doğrusu zəng edib demək istəyən tamaşaçılarımızı telefon xəttinə qoşun. Və mən hal-hazırda doktorumuzu dəvət eləyəcəm, hansı ki, bayaqdan deyirəm ki, doktor gələcək və biz ətraflı olaraq dövrün həm gözəl işi deyərdim, həmçinin, bilmirəm, mənim baxışımla biraz da doğru düzgün olmayan əməliyyatlarda bəlası deyərdim. Bunun üçün nə etməliyik ki, gözəl görünüşü həqiqətən də arzuladığımız, istədiyimiz kimi əldə edək? Peşəkar tapmalıyıq, peşəkarlara müraciət etməliyik. Proqramımızın sponsoru estetik, plastik cərrah Elnur Mehrəliyevdir ki, Elnur Mehrəli bugün qonağımızdır. Doktor, xoş gəlmişsiniz bizə. Dərman ay həkim, sevinci kədər duyar ay həkim. Sənin əlindədir dərman ay həkim, sevinci kədər duyar ay həkim. Doktor, xoş gəldiniz, səfa gətirdiniz. Sizin yaxınlıq mikrofonunuz var, tamaşaçılarımızı salamlayın.
Hoş gördük. Hamınızın sabahı xeyir olsun. Təşəkkür edirəm dəvətinizə görə də. Çox məmnunam sizin verilişinizdə belə gözəl insanlarla bərabər iştirak eləməkdə. Çox təşəkkür edirik. Yəqin ki, əməliyyatlardan, səhər əməliyyatlarına vaxt imkan olanda baxırsınız proqrama, çünki proqramımızda... Baxırıq əslində, baxırıq, imkan olanda baxırıq. Mütləq ki, gün ərzində iş var və mən bunu əbəs yerə demədim. Estetik ümumiyyətlə cərrahiyyəni həm dövrün gözəlliyi adlandırmaq olar, bəzi hallarda isə belə deyək də dövrümüzün faciəsi adlandırmaq olar ki, bəzi insanlar gedib doğrudan da aşı adamların əlinə düşürlər, aşı doktorların əlinə düşürlər. Ki, fəsadlar yaranır, əziyyət çəkirlər, bir ömür hər şeydən çəkinirsən, yaxşı eləmək istəyən, o deyil, göz düzətmək istəyən yerdə, qaş düzətmək istəyən də göz çıxarırsan. Bəzi hallarda yəni, bu problemlər, filan kəs elədi, qonşum elədi və yaxud qiymət münasib idi, getdim, elədim deyirlər. Amma biz bugün doktorumuzla ən gözəl tərəflərini müzakirə eləyəcəyik, ən yaxşılarından danışacağıq və ən əsası siz hansı halda necə müraciət etməlisiniz ki, doktor ətraflı məlumat verəcək, kimlər hansı əməliyyatlara girib, necə nəticələr əldə edə bilərlər. Söhbətimizə birazdan qayıdacağım, amma mən istəyirəm ki, elə Almaz xanımla işlərdən, teatrdan, yeniliklərdən nələr var, nələr yox danışaq. Valla işlərim hamısı superdir. Maşallah, maşallah. Dayan taxtaya dön. Teatrımızda işlərimiz əla gedir, yeni-yeni tamaşalarımız, yeni rollar. İnşallah hamınızı dəvət edirəm. Çünki bizim, qabaq bizim teatrımız musiqili komediya teatrı idi. İndi musiqili teatrdır. Və bizim, yəni, drama da olur orada, belə gülməli də olur, ağlamalı da olur. İndi görün ki, Leyli Məcnun qoyulub bizim teatrda. Bəli, bilirdim, gəlmək istəyirdim həftə, sonra yay mövsümünə çıxdı. Bəli, bu yaxında palata var, tamaşası. O təhvil verəcəklər, ayın 3-i. Bizdə prezentasiyada, baxışda da, yəni təqdimat, yəni hamını dəvət edirəm. Buradan direktorumuzu, Əli Qismət Lalayevı salamlayıram. Biz də salamlarımızı, çox əziyyəti olan, çox teatr üstündə əziyyəti olan, o teatrda rəngarənglik yaradan. Sənət fədailərindədir, ona görə canla, başla yanaşır hər insan. Bəli, bəli, hər şey yüksək səviyyədə. Çox gözəl ünsiyyət var bizim aktyorlarla. Yəni, mən razıyam direktorumdan. Mənim kimi də bütün işçilərimiz hamısı da razıdır. Maşallah, gözəl bir ortamın olmağı işdə də stimul verir insana. Bəli, yeni mahnılar, bu yaxında indi Fərid, bəstəkar Fərid var. Fərid, oyna bir mahnını yazdıq. Ondan qabaq, yəni, Elçinlə duyetimiz var. Amma Elçinlə davam edir bizim işlərimiz, yəni bitmir də. Çünki o gün görüşdük, elə biz seçim eləyirdik ki, nə mahnı, nədən başlayaq, nədən qutaraq. Bugün Kərimi gördüm, Kərim mənim canımdır. Kərimi elə başlayandan mən bir tanıyıram, elə heç müğənni deyildi. Nənəsi, Allah rəhmət eləsin, mənə çox istəyirdi. Bir şənlik var idi, orada dəvət eləmişdi mənə, elə orada. Dedi ki, mən müğənni olmaq istəyirəm. Mən də baxdım belə, çox belə can atırdı oxumağa, mən... Dedim, Kərim, sənin gələcəyin parlandı. Elə də oldu. Xeyr duasını siz vermişsiniz onda ilk. Çünki Kərim elə bir insandı ki, dostluğa layiqli insandı. Mən onu həmişə, bax, elə olur ki, aylarla görmürəm onu. Onun öz işi, mənim öz işim. Amma həmən Kərimdir. Doğrudur. Bir zəngə deyim ki, Kərim, filan işim var sənə. Baş üstə. Yəni, bax... Mən o qədər dünyalı yerlə qədər mən dostluqda razıyam Kərimlə. Zaranı gördüm. Zara da aləmdir də. Zara bütün bunların komandası. Sevindim bu uşaqları gördüm. Bu arada Almaz xanım aktrisa kimi də Zərinə hanım. İndi kəsib doğrayan cərrahımızı gördüm burada. Bax, mən belə qadınam, amma mən heç vaxt gedmərəm də, cərrağa da. Canan Almaz xanım, həmişə Almaz xanım deyir ki, nədir o da, mən belə xoşbəxtəm. Belə də seviblər məni, belə də seviblər, amma nəyəm bu yəm də. Mənə deyirlər hərdən ki, yaşıvı gizlətmir, sən deyirəm, nöç gizlədim. Keçən dəfə
balaca kızımın 33 yaşı tamam oldu. Maşallah. O biri kızımın 34 yaşı var inşallah. 3 nevem var. Maşallah. Ben hele yine dediğim ben 35 yaşım var. Nece olur öyle? Mama söz. Ben daha da yaş artmır. Ben daha da öz yaşımla fəxr eləyirəm. Ben nənəyəm, fəxr eləyirəm. Maşallah. Ben insan var heç nənə olmayıb. Heç ona bu gözəlliklərdən məhrumdur. Bəli, bəli, niyə də Allah hamı bütün qadınlarımıza bütün nə bilim qismət eləsin. Amin. Nənə olmaq o qədər gözəl bir şeydir. Yəni bu şeylərə mən nail olmuşamsa mən necə deməyim ki, ya mən xoşbəxt deyiləm. Ya mənim təbii 35 yaşım var. Təbii ki, naşkür bir bəndə olmuş olaraq. Allah bu gözəllikləri bizə bəxş edibsə, zövq almaq lazımdır və dadını, duzunu çıxarmaq ona lazımdır. Ona görə də Vüsalə, səni də görürəm mən. Sən mənim balamsan, qızımsan. Bayaq dediyim kimi, verilişdən irəli gəlmir bu. Təbii ki. Heç mən nə vaxtı veriliş və çıxmıram. Bəli. Amma yenə də elə Vüsalə qızım kimi qalırsan. Bəli. Allah mamaya da can sağlığı versin. Amin, amin. Cümləmizə. Belə də. Mən istəyirəm ki, o haqqında danışdığımız və hamımızın çox sevdiyi, qanımıza, canımıza hopan gözəl musiqini dinləyək. Gəlir. Duyək gəlir. Almaz xanım və Elçin bəy də. Sənsizəm bu səhər həsrətim Sevgidən tez oyanıb Taleyimin yolları bağlanıb Bu zülmətə bilməm niyə boylanıb Həsrət sevgi qarşısında dayanıb Günlərim keçsə də çox şirin Sənin öz yerin var qəlbimdə Sənin öz yerin Həsrətin çəkirəm yaşanan günlərin Onların yenidən səninlə yenidən Qadasın mən alım Şəkilləri məhv edin Dedim ki Ömürlük Unutmuşam Xırda xırda doğrayıb mən onları Alışıb yanan ocağa atmışam Sən demə özümü mən aldatmışam Ömürdən günlərim keçsə də çox şirin Sənin öz yerin var qəlbimdə Sənin öz yerin Həsrətin çəkirəm yaşanan günlərin Onların yenidən səninlə yenidən Qadasın mən alım Günlərim keçsə də çox şirin Sənin öz yerin var qəlbimdə Sənin öz yerin Həsrətin çəkirəb yaşanan günlərin Onların yenidən səninə yenidən Qadasın mən alırım Onların yenidən səninlə yenidən Qadasın mən alım Eksklüziv olaraq ilk dəfə İncə Səhərdə canlı-canlı dinlədiniz
sağ olun. Çok teşekkür edirik. Böyük bir əsər, gözəl bir əsər. Birinci verilişdir ki, biz çıxırıq. Bəli. Sənin verilişdir. Can, çox sağ olun, çox teşekkür edirəm. Tamaşaçılarımız dinlədilər. Əminəm ki, hər kəs, hər ailədə mütləq ki, mən indi azını deyim də, laf minimalizm olsun. Bir nəfər də olsa bu mahnını dinləyir, sevir. Çünki çox zövqlü, gözəl bir əsərdir. Dəyərli Vaqif Gəraizadə, İsmail Dadaşov, sənsiz. Mümkünsüzdür ki, bu əsər sevilməsin. Ümumiyyətlə bir söz istəyirəm, işlədim. Azərbaycanda müğənni sənətçilərimiz maşallah çoxdur, əla, gözəl. Amma o müğənnilərimiz var ki, hansı ki, onların mahnıları, repertuarı zəngin və insanlara çox savadlı bir musiqi çatdıran sənətçilərdən birincisi də Almaz Ələsgərov. Sağ ol. Baxın, Almaz Ələsgərovanın repertuarı o qədər zəngin və gözəl musiqilərdir ki, şov biznesdə nə qədər müğənni varsa, hamısı o repertuardan yararlanır. Doğrudur. İçi mən qarşı. Maşallah, özü xarici dillərdə Almaz mahnıları var rus dilində. Elə gözəl-gözəl tələffüz deyilən bir şey var. Zaten azərbaycanlıların belə bir üstünlüyü var, xoşbəxtliyi var ki, biz xarici dili öyrənəndə təmiz öyrənirik, nitqimiz qüsursuz olur. Əgər peşəkar öyrəniriksə, təbii ki, dil qüsuru yoxsa bir insanın. Çünki bizim insanlar xaricə gedəndə belə danışanda elə xarici vətəndaşlar özü seçim eləyə bilmirlər. Deyir, çox səlisdi dilin, çox düzgün danışırsan. Bu bizim bir şansımızdır. Qafqaz ölkələri arasında bizə verilmiş Allah Tağlanın bir vergisidir. Amma eyni zamanda bir də səhnə adamı, sənət adamı olub, belə peşəkarcasına səhnədə belə deyək də professional ləhcəsiz sözləri düzgün çatdırmaq hər sənət adamının qismətinə yazılmır. Misal deyim, bax, nədən irəli gəlir? Bəzi cavanlara deyəndə ki, sən oxumalısan bu sənəti. Onlar deyirlər, əşi, vacibdir bey əməli. İstedadım var, yetərlidir. Oxuyuram, toya da gedirəm, onu da gedirəm. Yox, oxumaq lazımdır nəyə görə? Müəllim görmək lazım. Mən müəllimim Rəşid müəllim olub, Beybutov. O da görürsən ki, o hər dildə oxuyurdu. Bəli. Mən oxuyanda həmişə mənə deyirdi ki, sən əgər başqa bir dildə oxuyursansa, o dili yaxşı öyrən. Ki, sabah bu mahnını ifa eləyəndə sənə gülməsinlər. Çox doğru. Ona görə də mən nəsə oxuyanda elə olur ki, elə rus mahnıları oxuyuram, heç bilmirlər. Deyilə, bu sən oxuyursan, deyilə, mən oxuyuram. Yəni, istər qrek mahnısı olsun, çox istər doğru, ingilis mahnısı olsun. Bax, ingiliscə mən risk eləmirəm oxumağa. Hələ ki, tənəffüsü düz eləmirəm, deyirəm, nəsə oxuyaram. Amma bəzi müğənnilər var, rusca oxuyurlar. Lubov maya. Какой хороший. Yəni belə də oxuyurlar. İndi də balınalım, almazdan oxuyurlar da, hə. Mən onu oxumaram. Mən onu öyrənərəm, oxuyaram. Çünki siz peşəkarsınız. Bəli, o savadlı, təhsilli bir sənət adamısınız. Ona görə, yəni hər şey bir qırağa, bir də sözün bilməndə lələ-lələ ilə yola verənlərə nə deyirsiniz? O da bir dərd. Bəzi vaxt mahnılarımı göstərirəm, deyirəm ki, bax bu dildə, bu dildə, bu hər dildə oxumuşam da, deməli. Maşallah, maşallah. Ona görə mən özəlliklə bu mövzuya toxundum. Elə mahnı olub ki, 3 il mən maşında qulaq asmışam. O Topolli Poli var bir dənə mahnı oxuyurdum. Ay, Yunan mahnısıdır səhv etmirsən. Onu mən 3 il qulaq asmışam. 3 il qulaq asan adamda daha beynimdə idi o mahnı. Sonra gedib yazmışam onu. Bizim üçün bugün bir xarici mahnı olacaq. Mən istəyirəm. Olsun, nə olar? Olsun. Cansız, almazsam bir dənədir. Zəhinə növbəti mahnı düşünürükmü? Növbəti onun kimi xərcəmə istəyirsən? Yox, necə qorxdur? Bir də eləmərəm demək. Qorxuram, qorxuram. Yox, o mən sadəcə hobi olaraq yanaşdım ki, o uşaqlıq arzumu da həyata keçirdim. Ola da bilər, lirik mahnı axtarıram. Sən o qara qıza zəng elə. Bəli, mən onu oxuyacağım. Ola da bilər, olmaya da bilər. O baxır mənim keyfim. İnşallah. İnşallah. Zahirinanın ağzı necə yanıbsa mahnı işindən bir də o tərəfə dönmək istəmir. Çox məsuliyyətli, çox büdcə aparan. Deməli, Zahirina başdan ayağa aktrisadır da. Yəni ki, o ujə o nöqtəni qoyub da, o aktrisalıq. Ay, çox sağ olun. Müğənniliyi də o. Yəni, aktrisalıqdan müğənniliyi bu bir gedən bir şeydir. Bizdə imkan vermirlər, Almaz xan. Bir oxuyan kimi, hə, bu da oxudu və yaxud da aparıcı olsa. Hə, bu da başladı. Yox, indi Zahirina oxusa biləcək ki, bu aktrisa kimi oxuyur da.
yəni o demir ki, mən müğənnə olacağam. Mən onu ya, obrazla toylara gedəcəyim ya bir təbii ki, konsert. Bu bacarığı, bu istedadı varsa niyə eləməsin bu insan? Bir də mənim qardaş ölkəm var, amma çox müğənninin təhsili yoxdur. Bax, bu üstünlüyündür, niyə olmasın? 7 il vokal təhsili almışam, 7 il muğam təhsili almışam. Yəni bu mənimdə təhsil varsa. Məli. Amma elə müğənni var ki, soruşam, deyir, "Aa, sən təhsillisən." "Aa, məndə yoxdur." Ya niyədir? Sadəcə olaraq mən üzərimdə işləməli idim. Bu mənim sənətim olmadığı üçün işləmədim. Amma işləsəydim, davam elətdirə bilərdim. Mən sadəcə aktyorluğu seçdim, çünki onu sevirəm. Təbii ki, niyə də olmasın? Bax, mənim də sənətim aktrisalıqdır. Müğənnini kimi fəaliyyət göstərir. Mehin Elçinlə də dueti oldu, çox gözəl də sevildi. Və maşallah, qız dayanmır, dalbadal işlər görür. Bu yaxınlarda yeni mahnısını hazırladı. Mən çox sevinirəm. Əgər insan peşəkardırsa, insan bacarığı varsa, istedadı varsa, niyə də gözəl mahnılar, gözəl seçimlər etməsin? Ən əsası odur ki, zövqlü və doğru dürüst seçimi var. Bir müddət, uzun müddət aparıcı kimi fəaliyyət göstərdi. Nitqi qüsursuzdur, gözəldir, görünüş gözəldir, efirə yaraşır. Niyə də olmasın? Fəaliyyətin belə davam etdi. Amma insan təhsili var, muğam təhsili var, bəli, musiqi təhsili var, konservatoriya bitirib, bəli, böyük səs diapazonu var ki, valla 3 notu bir-birinin yanına şəklini notun bilməyən adamlar bu dəqiqə qan eləyirlər. Notun şəklini göstərdiyinə bu hansı notdur bilməyəcək. Mən skripka keçmişəm, salfeci keçmişəm, notu bilirəm, onu bilirəm, bunu bilirəm. Mən məsələn utanıram o öz tanallığını bilməyəndə. Mahnını zümzümə ilə deyir orkestra ki, mən buradan tutan öz tanallığını bilir ki, mən hansı notdan oxuyuram. Bəli. Deyə bilmir bunu. Yəni, bu doğrudan da utancdır. Məktəb olmalı deməkdir. Tapmır adam, tapmır. Yəni, gedəndə ancaq deyir ki, hə, məni buradan tut, mən gedirəm, sən də dalımca gəl, musiqiçiyə deyir. Yəni, belə insanlar oxuyursa əgər, özlərini də hələ bir üst görürlərsə, peşəkar təhsillilər niyə oxumasın ki, bu gözəl tərəfimizdir. Və dünənki mövzumuzda da əslində bu mövzuya çox toxunduq ki, nə qədər çox olacaqsa, nə qədər gözəllərinə, yaxşı işi olan bəstəkarlarımıza müraciət eləyəcəklərsə, bir o qədər də o pisi dediyimizi o ki, bayağını vurub çıxaracaq ortadan, meydandan. Məsələn, Elçin çox gənclərə dəstək olur. Bayaq bu mövzuda mən təqdim eləyəndə dedim. Bizim dostumuz Nurana dəstək olur. Mən ona da demişəm ki, təhsil sənin üçün vacibdir. İrəliyən illərdə mütləq təhsil al. Çünki mənim öz balam kimidir deyirəm olar. Mən həzz alıram. Ümumiyyətlə, bu məqamdan çox həzz alıram. Özüm həzz alıram. Elə bir ki, kiməsə kömək eləyəndə ruhum doyur. Yəni, nəysə, iş görmüş, gözəl iş görmüş hissedirsən özünü. Bəli, təbii ki, onu onsuz da, yəni boşam da, deyək ki, həmin vaxtlarda onu paxallıq edib kömək eləməməkdənsə, elə kömək eləyərəm, o da arası qabağa getsin, yəni inkişaf eləsin. Nə gözəl, Allah can sağlığı versin. Bizim Cahan qrupunun bir gözəl mahnısı var, Elçin bəstəsi. Amanda mahnısını. Çox sevildi bu mahnı. Düzdür, bir neçə ay çəkdi, çünki onu istəyirik ki, çox yaxşı olsun və bizə təqdim elədi təmənnasız və sağ olsun, hətta bizdə orada dayandı, bizim başımızın üstündə. Zaman qrupu, gör neçə illər. Zaman, Cahan. Zaman, Cahan. Cahan, Cahan, Cahan da var. Cahan, mən Can deyərdim, Zaman, Can. Zamanla Cahana yayılıblar, bəli, bəli. Bu qrupun hərdən o, bu qrupun hərdən o yeni başlayan vaxtlarını da verin də. Orada cavan cavan, o qədər cavanını orada. Arıb saçlar. İndi çox dəyişiliblər ağzınızı. Çox dəyişilib. İnşallah ikincisi gəlir, Elçin inşallah. Bəli, bəli. İkinci mahnı gəlir. Bu dəfə pulun verərsiz adamın, yaxşı? Bu mahnı çox nadir hallarda mən söz yazıram da. Bu mahnı sözlə birlikdə gəlib mənim ağlıma, musiqi. Nə gözəl, onu da bizim uşaqlara, gözsün. Allah xoşdan olsun. Birini də mənim üçün yazarsan. Zarina yenə həvəsə düşdü. Biraz ucuz, 10 min xayiş edirəm. Belə eləyirləri küyə gedirsən, yenə həvəsə düşdü. Mənə aldatdılar. Deməli, mənə redaktorumuz deyir ki, hətta bir tamaşaçımız var. Gedin mamanın yanına. Mama, deyəsən, bu odur. Görək. Nərgiz xanım. Alo. Eşidirəm, eşidirəm. Salam, Nərgiz xanım. Necəsiz? Salam, çox sağ olun, Şəhərə xanım. Çox sağ olun, yaxşı. Nərgiz xanım. Can, inşallah, tez sağal. Allah şəfa versin, Allah kimi olsun. Sizin bütün verişləri deyirəm ona görə. Çox təşəkkür edirəm, əllərinizdən öpürəm. Ən əsasıdır ki, özünüzə yaxşı baxın. Bu aralar viruslar var, soyuqlama var, biz də biraz əziyyət çəkdik, amma hamının üstünə sağlıq. Hə, Nərgiz xanım, deyirlər ki, sizin bizə cavabınız var. Cavabım sarımsaqdır, qızım. Gözdə. Təbrik edirik. Gözdə.
Yəni, mən keçən mövsüm demişdim ki, əgər badımcan, pomidor, balqar biberi istifadə ediriksə, üstəlik göyərti istifadə edib, nəsə badımcan, pomidor da üç bacı dolmasından başqa, başqa nəsə hazırlayırıqsa, o dolmanın dadını verməmək üçün, yəni sırf yeyirlər, deyirlər ki, bu xalis badımcan, pomidor dolmasının dadını verdi. Onda ona sarımsaq vuranda iki deyiş, o dad dəyişir. Düz tatlısı xanım, çox sağ olun. Təşəkkür edirik Nərgiz xanım, daimi tamaşaçımız Nərgiz xanım. Minnətdarıq bizə, nömrəniz var zaten, redaktorlarımız əlaqə saxlayacaq. Gün ərzində və yaxud da sabah gəlib hədiyənizi 30 manat alışveriş kuponunuzu bizdən götürə bilərsiniz. Sevirik sizi, təşəkkür edirik. Bütün tamaşaçılarımız var olun ki, bax, belə aktiv iştirak edirsiniz, zənglərimizin sayı deyirlər. Hədsiz çoxdur, hər gün biz sizə belə şərait yaradacaq ki, belə həm də ünsiyyətdə olaq, danışaq. Hər gün yox, həftədə 3 gün. Hə, indi başlayın xanım, üzr istəyirəm, rubrikanıza girdim. Mənə kar yoxdur da, deyilən niyə danışırsan? Danışma, mənim şeyim üçün danışma, lazımdır. Görürsən, xoşma gəl, gəl, oturacam sizin yanınızda, yavaş-yavaş buraları boşaldırıq. Biz davam edirik. Birazdan doktorumuza olan suallar, yazılan suallar, gələn suallar, fikirlər var, maraqlı fikirlərdir. Onları müraciət edən tamaşaçılarımızdan topluyuruq ki, təqdim edəcəm birazdan doktorumuz Elnur Mehrəli cavablandıracaq bu sualları. Amma hal-hazırda bir qonaq qarşılayacağım. Sənət adamlarının hər birinin başına gələ bilər. Öncəliklə bunu deyim. Kərimin son gün... Yox, narratom oturmayacaq ki... Kərimin başına gələn hadisə, Elçin, dedim ki, başqa dostlarımız da gələndə maraqlanıb öyrənəcəm. Almaz xanım illərlə səhnələrdə, el şənliklərində, məclislərdə olmuşsunuz. Elçin həmçinin böyük-böyük toylar idarə etmişsiniz, maşallahlar olsun. Zarina həm aktrisa kimi, həm ola bilər ki, elə müğayyən kimi geçsin, kimsə dost desin ki, gəl oxu. Hamının başına gələ bilər. Mən özüm aparıcı kimi məclisdəyəm, Cahan qrupu. Başınıza gəlibmi belə hadisə ki, çıxılmaz vəziyyətdə düşmüşsünüz və məclisdəki kiminsə özünü idarə edə bilməməyi nəticəsində qanqaraçılıq yaşanıb? Valla, mənə ilə gəlir ki, heç bir müğənni deyəməz ki, belə bir hadisə yox, onu bənzər hadisələr toyda olmayıb. Çünki toyda içkili adamlar var, özlərini idarə eləyə bilən və özlərini idarə eləyə bilməyən adamlar da olur. Yəni, hər nəsildə var, yəni kimin nəslində yoxdur ki, belə götürəndə. Hər nəsli bir üzqarası var. Hər toyda olur yəni. Sadəcə olaraq, mən buradan... Xahiş eləmək istəyərdim bizim xalqımızdan. Biz sənət adamlarıyıq da, biz doğrudan da əziyyət çəkirik, biz çıxırıq efirə, nə bilim, qəşəng görünmək istəyirik, sizin üçün çalışırıq, qəşəng mahnıları öyrənirik, toyda onlara ifa edirik, toylar üçün hazırlıqlar edirik. Bax, toy çalışdığımız qədər gözəl idarə eləmək istəyirik və o içdən biri oluruq. Yəni, qohumlardan biri kimi özümüzü məcburuq belə aparmağa, çünki belə də olmalıdır. Və bunun qarşılığında adi acı söz belə adamın keyfini pozar və sənin öz toyuna ziyan olacaq əslində bu. Doğru, çox təsir edir. Sənət adamın ruhuna çox təsir. Mən məsəl üçün, olub da gəlib bir nəfər deyib ki, şeydir, saxla. Oxudum orada gəlb. Gəlb deyib ki, saxla. Saxla, mən sağ olsunlar, yanımda olan dostlarım. Başa salıblar ki, əslində belə olmaz filan. Yəni, bu şeylər olur. Amma olmamalıdır. Mən çox xahiş edirəm, yenə də. Əgər baxanlar varsa, bu səhvləri eləyənlər varsa, bir də eləməsinlər. Biz incəsənət adamları xahiş edirəm bir daha. Təbii. Bax, belə hadisələr yaşanır, yenə deyirəm, heç kim sığortalanmayıb, hamının başına gələ bilər. Biz bugün bir təlim metodu eləyəcəyik. Təkcə o demək deyil ki, getdiniz toya, məclisə və yaxud da elə şəhərdə gəzirsən, kimsə sənə, nə bilim, nalayıq bir ifadə işlədə bilər, incidə bilər. Yenə düzəldi. Xoşva gəlmədi. Hə, belə hallardan özünü qoruma metodları deyək. Əslində, heç kimə deyilmir ki, ged, vur, dağıt, öldür, az kəs. Əsla, bu bizə xas olan bir şey deyil və Kərimin bayaq çox gözəl bir söz oldu ki, heç bir şey istəmirəm, heç zorxaqlıq da istəmədim, çünki dövlətimizin qanunları var. İstəyirəm ki, bu qanun çərçivəsində öz həllini tapsın. Bu gözəl tərəfidir. Amma hər bir insanın öz müdafiəsi olmalıdır, ən azından bir diribaş olmalısan da. Bax, onun üçün biz bugün çox dəyərli və işinin peşəkarı bir ustadı dəvət etdik. Bugün gəlib bizə elə fəndlər öyrədəcək ki, bəyli xanımlı hamımıza lazımdır. Şəxsən mən özümdə çox böyük maraqla izlədim o görüntüləri.
Görək, bugün hansı fəndləri öyrənmiş olacaq. Kung Fu müəllimi İlham Kərimli və oğlu İlkin Kərimli bizə qonaqdır. Xoş gəlin. İlham bəyim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz bizə. İlkin bəy, siz də xoş gəlmişsiniz. Xoşunuz olsun. Necəsiz? Çox sağ olun, Allah razı olsun. Çox istədim qonağımız olasınız. Mənə görüntülər göstərdilər. Mən dedim, ay nə gözəl Azərbaycanda bax belə işinin peşəkarı və illərlə uşaqlığımızdan bura xarici filmlərdə izlədiyimiz dünya ulduzları, Jack Chan olsun, Van Damme olsun, bir Bruce Lee-dən olsun, çoxlarına necə baxırdıq, necə cəlddilər, necə çevikdilər. Bax, bütün bunları bizim öz insanlarımız, öz işinin peşəkarı olan dəyərli vətəndaşlarımızda varkən biz də niyə də təqdim eləməyək, niyə də göstərmək? Qadır izlənilir hal-hazırda sizin görüntüləriniz, amma sənət adamlarına bir bugün belə balaca bir dərs olacaq. İnşallah. Öncə sizə təşəkkürümü bildirirəm. Sizin rəhbərlərinizə, heyətlərinizə sağ olun ki, bizi dəvət eləmişsiniz. Bizim də borcumuzdur ki, xalqımıza və sizlərə xidmət eləmək. Bu son vaxtlar yarışlarımız üst-üstə gəldi, düşdü. Elə vaxt olur ki, biz axşama qədər məşq edirik. Yorğun olmağımıza baxmayaraq, yenə bugün sizin ixtiyarınızdayıq. Çox təşəkkür edirik dəvətimizi qəbul etdiyinizə görə. Gəlin bura, gəlin mərkəzə, hər kəs bizi görsün. Bizim koordinatorlarımız lazım olan əşyaları gətirsinlər. Çox xahiş eləyəcəm uşaqlar, gətirin. İlkin bəy deyəcəyiniz varsa, buyurun siz də danışın, danışmaq istəmirsiniz. Buyurun. Bizə nələr göstərəcəksiniz? Və ümumiyyətlə bir fikir aydınlaşdırım, sonra mən keçim kənara ki, buranı sizə meydan verəcəm, nə inirsiniz eləyin. Deməli, baxın, məsələn, sənət adamları biz danışdıq, yəni ki, səhnə arxasında eşidirdiniz. Özünü qoruma fəndləri var. Bu təkcə alətlərlə, daş, dəmir, parça, belə şeylərlə deyil, təbii ki, bu indi idmanın növünü göstərmək üçündür. Amma elə bir fəndlər varmı ki, rahatlıqla tez bir zamanda özünü müdafiə olsun, onlardan da istəyirəm. Olsun? Olsun. Öncədən istəyirəm, hər bir insanlar bunu bilməlidir ki, istər qız, istər kişi olsun, bunu bilməlidir ki, özünü müdafiə etmək birinci niyyətin olmalıdır ki, ən güclü idmançının gücü, onun qüdrəti, onun əxlaqında, tərbiyəsində olmalıdır. Yəni, biz onu bilirik ki, dəfələrlə mən də görmüşəm ki, bir balaca idmanla məşğul olur, gedir, başına oyun gəlir, həm qarşıdaşını incidir, həm özü və buna da təbii ki, Allah da götürməz və bəndə də. Mənim öncədən bütün insanlara tövsiyəm budur ki, mən 13 yaşından bayabı konfut döyüş sənətindən məşğulam. O vaxt mən Ukraynada təhsil almışdım. İndi də şüralar davam edirəm. Öz qiyamlı döyüş sənətim kəşf eləmişəm. Qiyam üsyan deməkdir. Leydə bir yırtıcı quşun üsyanı. Yəni, öz kəşfim də var. 36 dövlət gəlmişdi Azərbaycana. Mənim yarışlarımda tələbələrim hamısı gözəl nailiyyətlər qazandı və hamısı da sevdilər mənim kəşfimi. Ən əsas nəyi demək istəyirəm? Sizin sualınıza belə cavab vermək istəyirəm ki, idman birinci növbədə sağlamlıqdır. İkinci növbədə özünü müdafiə mütləq lazımdır. Məsələn, müdafiə necə olunmalısan? Biri var, gözəl təlim alasan. Bir də var, elə müəllimlər var ki, gedirsiniz onların yanına, görürsən, elə şey göstərir ki, biz hamımız onunla getsə təbiri, getməsək də. Amma o döyüşün içində sakit və mülayim əxlaq, birinci dediyim kimi, əxlaq da olmalıdır. Məsələn, götürək, əldəşin zəhmət olmasa qoy ilə. Gəlim. Almaz xanım, sağ ol, halal. Axırda. Ürək, əsas ürəkdir. Ən əsas nəyi başa salmaq istəyirəm? Doktor, ehtiyatda olun. Əgər rəqiblə qarşı-qarşıya çıxmışsansa, təbii ki, burada hissiyyət var. Hiss edirsən ki, mövzudan, danışdan hiss edirsən ki, o səni vura bilər. Baxışdan hiss edirsən ki, nəsə, amansız insanlar da var da. Yəlində kəsici alət ola bilər. Heç vaxt rəqiblə qarşı-qarşıya çıxanda bu qaydada yaxınlıq vermək. Çalışdan ki, özündən məsafə saxla. Nəyə görə? Ola bilər ki, başa ayaq zərbəsini qaldıran vurar və dərhal sən təhlənmiş ayağı vura bilərsən. Bir daha göstərək. Mən ona müdafiə olunsam, ikinci gələcək, üçüncü gələcək. Amma məsələn, təlim alırsansa, vurduğu qaban yerdəki təpiyi vurursan və hər bir texnikanın işə sala bilirsən. Və yaxud gəlir yaxandan tutmağa. Məsələn, gəlir tutur ki, istik tutsun ki, sənə kəllə vursun və yaxud çoşqalara zərbə işləsin. Diqqətən baxaq. İki əlin uzatıq yada müdafiə olunuram. Bu, mənim müdafiəmdir. Amma istəsən ki, samamilə onu rədd edeyim özümdən, gəldiyi anda artıq mən başqa zərbələşdirəcək. İkinci bir şey, rəqib tutub mənim qollarımdan. Baxırsan ki, fiziki gücü çoxdur, çıxa bilmirsən.
təlim almasın, bir daha deyirəm. Ayaq zərbəsi ilə əzələsinə vururam. İkinci zərbə və baş zərbəsi. Və yaxud su sənin qolundan, su sənin qolundan, belə bir texnika var. Bunu stillərlə mən məşğulam, onların adları var. Bu durna sxemidir. Bax, durna qənədin ilan tutur, durna qənədin döndərir və hücuma keçirəm. İndi ola bilər ki, rəqibin fiziki gücü çoxdur, tərpədə bilmirəm əlimi. Dərhal, diqqətlə baxın, sol əli götürürəm və rəqibi istədiyim yerə apara bilirəm. Ağrıdan heç bir şey edə bilməz. Bəlkə boyu çox hündürdür, onda nə inəyim, onun arasındır. Var, o təlim də var. Məsələn, boyu çox hündürdürsə, diqqətlə baxa, bəlkə göstərdiyim kimi. Salın boyu hündürdür. Əzələ, baxın, ən böyük ağrıcı zərbədir. Dirsək əzələsi. Ayaq zərbəsi ilə vurursan, ən ağrıcı. Və ya ayağın qalxmırsa, aşağı nahiyyədən vurursan. Zərərləşdirirsən, rəqib tutan kimi zərərləşdirən sonra artıq hücuma keçə bilirsən. Mənə öyrənmək lazımdır bu anı. Mütləq, və yaxud yaxandan sunmaq istəyir. Baxın, bir ələ aşağıdır, bir ələ yuxarı. İstəyədiyin zərbələri vura bilərsən. Böyle sadan var sənə. Gedək. Cəhdi ən çox önəmlidir. Cəhdi çox önəmlidir. Önəmlisi olan cəhdi də lazımdır. Cəhdi olmalıdır, bir də mən nəyəcəsə aşağı istədim fikrimi çatdırım. Bu cür texnikaları mən göstərirəm. Yəni, bilin ki, bundan da çox dəhşətli olur. Geyim-keçim olmalıdır. Bizdə geyim-keçim olmalıdır ki, o rəqibə ağrı bilməyək. İndi mənim tələbəmdir, həm də övladındır. Mən ona zədər verə bilərəm. Necə döyüm bunu burada? Amma bayaq o döyüşdə təbii ki, bu çox sərt olmalıdır. Ki, rəqib artıq səndən əl çəksin. Və öz fəndlərinizdən baxaq bir neçəsinə. Siz gətirmişsiniz o cəldliyi, biz hansı ki görüntülərdə görürdük sizdə. Mən onu istəyirəm göstərəsiniz. Mən çox şey gətirə bilmədim, yəni alətlərimizin niyə? Olsun, bir neçəsini. Xüsusi geyimlər lazımdır, xüsusi hərəkətlər. Yəni, siz onu üzrə hesab edin. Niyə gətirdim bu daşı bura, götür onu. Bax, diqqətlə baxın. Mənim əllərimin üstü, görürsünüz, iki cürə mazol var. Biri var, qopanmaz oldu, belə jimdə yığırlar, vuran kimi qopur. Biri də var ki, işləri, daxili, o ağrı verməməlidir. Mən də musiqiçiyəmi, dünya bütün musiqalətlərini ifa edə bilirəm. Mənə baxırlar, deyiləsən, mən qarmonla böyümüşəm, özüm şuşalıyam, bütün musiqi bizim içimizdədir. Ay, nə gözəl, maşallah. O gün olsun ki, Allah qoysa inşallah. Hamımız öz vətənimizə qayıdaq, onuza qayıtmışıq da inşallah. Gözləyirik, Allah rəhbərimizə dəyməsin, Allah sizlərə dəyməsin. Biz müharibə sevən xalq deyirik, biz qardaş xalqıq. Biz dostuq. Allah da bizim dostluğumuza görə yollarımızı açıq eləsin, inşallah. Amin, amin. Bu daşı gətirmişəm ki, bu daşda nəyə göstərmək istəyirəm? Bəzən görürsən ki, zərbə vururlar. Bu zərbədə, lorun nə deyirik, kalxoz. Bu olmamalıdır. Təlim almalıyıq. Və yaxud mən gənclərə də deyirəm. Görürlər ki, müəllim daşlındırır, gedir küçədə vurur daşlındırma, əli əzirlər, kəsirlər, Allah uzu eləsin. Bədbəxt hadisələr yaşanır. Hər bir şey təlimən olmalıdır. İndi mən sizə yaxın məsafədən daxili zərbə deyilər. Daxili zərbəni vurmaq üçün təlimlərdən keçməlisən, etaplardan keçməlisən. Daxili zərbə havaq olur. Rəqib məndən əgər döyüşə çıxırsa, mənim bir balaca əlim yaxınlaşdırsa, rəqibin ağlına gəlməyən zərbəni tullayırlar. Bu məsafədən mən vurduğum zərbə bəs edir. Nəinki belə, artıq o sövməlidir. İndi onu mən burada göstərməliyəm. İnsanı vurmamaqdan ötəri, məcburam burada göstərəm. Bu daş yerə düşə bilər, qırılsa yerə düşə bilər. Olsun, eyb yox, narahat olun. Belə deyən sağ olarmı? Buyurun, buyurun. Cəmatı dəyməsin. Mən də çalışacağım, dəş vurmayayım, yavaş vurayım. Dur, dur, o tərəfə baxmaq istəmir. Sarı xan buradasın, mən istəyirəm. Diqqətən baxaq. Aha, baxaq, diqqətlə. Necə yaxın olacaq? Deyil zərbəsi. Hey! Diqqətin üstünün çox sağ olun. Baxın, gətir-gətir zəhmət olmasa, çox sağ ol, əz qarış. Baxın, daş qırılmağı başqadır. Daşın ortasından daşın qopması başqadır. Parça qopması. Diqqətdən baxın. Bu nə işarə verir? Hara zərbə, daxili zərbəni atmışamsa, ora problem olubdur. Əgər bu elə bir qumdan, lirdən düzəlmiş daş olsaydı, ovluq tökülərdi yerə. Yəni, bax, bu əsas nəyi istəyirəm, göstərəm. Hamı görür ki, qırdı, pəhləvan da daş qırır. Daş var, daş. Var, pişmiş daşlar var, onu siz də. Yəni, təlim almayan insanlar da qıra bilir. Bir də var ki, çiğ daşdır. Çiğ daşı ki, mütləqsən təlim almalısan. İstər ayaq zərbəsi, istər dirsək zərbəsi, istər əl zərbəsi. Bu təlimləri mütləq siz almalısınız. Çox təşəkkür edirik sizə. Çox minnətdarıq. Mən
Sizi yola salmadan önce bir şey demək istəyirəm. Necə anladırsa İlham müəllim, öz danışığındakı əxlaq, ədəb ərkan və qarşı tərəfə sözü deyəndə belə anında sözü düzəltmə qabiliyyəti. Mən çox istəyərdim ki, elə idmandan başa çıxan, qolunun gücü olan, qüdrəti olan hər kəs bu əxlaqda, bu tərbiyədə olsun. Bu təkcə mənim istəyim deyil, mən düşünürəm ki, bütün ölkənin istəyidir, bütün dünyanın istəyidir. Həqiqətən, kaş ki, elə o qol gücünə güvənən hər kəsin bax, bu danışıq əxlaqı da yerində ola. Hamı görünəcə yığılıb sizi. Bəli, çox təşəkkür edirik İlham müəllim. Sizə təşəkkür edirik. Mən bir daha gəlmişkən fürsətdən istifadə edeyim. Bir daha sizə cansağlıq arzu edirəm. Hər birinizə. Hər bir şeydə əsas odur ki, davadalaşdan çalışmaq lazımdır, uzaq olmaq. Yəni, mən özüm dəfələrlə başıma gəlir ki, indi kimsə... Bəzən olmur da, mərdim azər axtarmaqla deyil. O, təbiidir, təbiidir, çox düz deyirsiniz. Amma burada bir şey var, bunu deyim ki, ürəyimdə qalmasın. Buyurun, buyurun. Ən vacib sözdür bu. Biz də böyümüşük də 10 nəfərin içində, 50 nəfərin içində, toylara getmişik, qarbon məndən iki olub görmüşəm, tapança atırlar, o kəhdlərdə, onların adəti var. Hə, biz onların hamısını görə-görə gəlmişik. Ən əsas nədir? Ən əsas nədir? Gördün ki, sənin qarşındakı insan dalaşqan insandır. O adamdan hər şey gözləmək olar, çalış ondan uzaqlaş. Təbii. O demək yox ki, sən qorxaqsan. O iki nəfər bir-birindən sporlaşır, biri çığırır, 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 o birisi sakit yanır. Gedir dostuna deyir, gördün, hətta çığırdım, onu bağladım. Deyir, sən çığırdın, amma o bağlanmadı, o əxlaqından sakit yandı. Bax, əxlaq hamısından üstündür. Həli. Yəni, öz övladlarıma da demişəm, siz qardaşlarıma da deyirəm. Və sonuncu bir texnikanı göstərmək istəyirəm, mən burada bir satirik var. Ağla gəlməz var. Həm də ki, elə bundan da istifadə edilmək olur. Çox az vaxtımız qalıb, qalıb deyərlər ki, İlham müəllim, bəşə yumruq atmadı, elə bir də sporlaşdın, amma hiss edirsən ki, bax, hissiyyata kimi, hiss edirsən səni vura bilər. Bax, adi rəqibin paltarından da istifadə edirik. Bax, yaxınlaşmışıq, artıq hiss edirəm ki, o məni vurmaq istəyir, yavaş göstərirəm, onu cəhd göstərir. Biz sizə göstərmək üçün yavaş göstərirəm. Diqqətən, bax, artıq qolu tərpənmir. Qolları bağlandı. Ondan sonra ayaq zərbəsi və s. təcrübə edirsən. Bravo. Çox təşəkkür edirik sizə, minnətdarıq. Layiqli tələbələr yetişdirin ki, ölkəmizi də layiqli oğullar necə ki qorudular, bax elə qorusunlar. Çox, çox təşəkkür edirik sizə, minnətdarıq. Biz reklam fasiləsindən sonra görüşəcəyik. Doktorumuza aid sualları, estetik cərrahiyə ilə bağlı suallarınızı, fikirlərinizi siz etmişsiniz, hansısa problemlər yaranıb. Bax, onları belə bizimlə bölüşün, yazın, göndərin, doktorumuz cavablandırsın. Birazdan görüşəcəyik.
olmalı sən hər an yanımda Bu sevgidə bir daha yanılmaz Axı olmaz, olmaz Kimlər nə deyir də sən inanma Hər halımızı qıskanırlar Axı onlar olmaz Qurumun adına yaşanarsa Doğruya dönər o yalanlar Bilirəm Koyma bu sevgini ortada Düşün ki seninle ortada Ne kadar var Yaşananlar var Herkes bir anda Değişer zamanla Hisleri yalan dolu keyin Biz akı ile biri değil İnanırım Ne kadar zaman var Gelmeni tamamla Böyle savaşmak Bu bize yaraşmaz Herkes bir anda Değişer zamanla hisleri yalan dolu giyinip Biz akı ile biri değilik inanırım Ne kadar zaman var Gelmedi tamamla Böyle savaşma Bu bize yaraşmaz Bravo. Ay çok teşekkür ederim Elçin. Elçin'in repertuarında mahnılar var ki doğrudan da güzel mesajlıdır o mahnılar. Dinleyene, anlayana. Elçin özün yazmışsın. Bu şıkkısı benimdi ben. Bəs Elçin için teze mahnılar var mı? Mənim aramızda dostlardan. Var. Əvvəl çalışdığım dostlardan, kimlərdənsə olsun və yaxud da özünün təklifini olsun ki, bəyəndim, mənə mahnı göndər. Olub mu belə? Var, Tərlan Məhməd Seynifı salam. Təbii ki, Tərlan dostumuz mütləq orada, siyahıda birinci yerdədir. Gözəl bir mahnı ifa edəcəm. Dirik Həzin klasik bir mahnıdır. Elçin, elə bizim oranjirovqandı. Tərlan Məhməd Seynifı eləyib, bəli, onda, sağ olsun. Öz yazdığım mahnılarım var, belə deyim. Mahnılar çox yazmışam, sadəcə olaraq tamam. Mən elə gəl ki, hələ ki, ritmik davam eləmək lazımdır. Bir müddət ritmik mahnılar oxumaq istəyirəm. Düzdür, cəmat məndən lirik mahnılar gözləyirlər, həzin mahnılar. Deyirlər, yaraşır. Nə yaxşı, nə xoş mənim halıma. Amma ritmik mahnılar ifa eləmək istəyirəm. Cəmat onsuz da yetəri qədər dərdi var da. Biraz əyləndirək onları. Təbii ki, səbirsizliklə gözləyirik. Birazdan söhbətimizə qayıdacaq. Mən bir mətbəxə gedim, çünki mamanın məhz bu məqamı xatırlatmağı lazımdır xanımlarımıza, bizi izləyənlərə. Yeməyimiz hazırlandı, badımcanlarımız yüngülvarı belə qızartdıq. Biraz pöhtədən kimlətdik. Yağda. Hə, yağda, amma bu olsun və rəngi belə gözəl oldu, açıq rəng aldı. Ondan sonra içinə əti və göbələk soğan qovurması. Çəkdik, sanki rulet bükürmüşsünüz kimi, bükdük və kərə yağını əlavə edib qazanıza duru yağı etməmişik. Yox, ancaq kərə yağı. Kərə yağı əlavə edib. İndi də sosumuz var burada, balqar biberi, pomidor. Soğan var orada? Yox, yox. Soğan yoxdur, sadəcə naçinka deyək, bir evlilik əşən sosu var və onun üzərinə əlavə eləyəcək, bir yerdə bişəcək. Çox ləzzətli olur, mən bu arada deyim, biz bugün onu hazırlamadıq. Düyü qarnir edə bilərsiniz, onun üzərinə qoyanda dəhşət, gözəl görüntü və çox ləzzətli olur. Kartof püresi hazırlayıb üzərinə qoya bilərsiniz, kartof qızartmasının yanına qoya bilərsiniz. Çox gözəl alınır, həm dadı ləzzətlidir, həm görünüşü gözəldir, bir sözlə. Mükəmməldir. Pişsin, hazırlansın, təqdim eləyəcək qonaqlarımıza da. Və mən istəyirəm doktorumuzla həm söhbət olun. Elnur bəy, dəyərli doktorumuz, bir daha təşəkkür edirəm ki, bizim proqramımızda sponsor xidmət göstərsə, eyni zamanda öz işinizi, gördüklərinizi insanlara gözəllik bəxş etməyinizi, o əlinizin sirri ilə gözəlləşdirirsiniz. Və mənim üçün maraqlı olan tərəf, biz doktor haqqında məlumatlıyıq, bilirik, amma hər insanın təqdimatı ehtiyacı var. Doktorumuz bir özünü təqdimat etsin, neçə ildir tamı-tamına peşəkarlıqla bu işlə məşğulsuz, ondan danışaq, onun üzərindən başlayıq Bir daha təşəkkür edirəm mən belə gözəl qonaqlarımızla bərabər dəvət elədiyinizə görə. Biz sizinlə təkrar-təkrar yenə də görüşməyə çox şad olacaq.
İlk öncə deyim, mən Elnur Mehrəli, estetik, plastik və rekonstruktiv cərrah. Artıq 17 ildir ki, tam olaraq sərbəst şəkildə bu sahədə fəaliyyət göstəririk. Fəaliyyətimiz zamanla daha da irəliyə doğru gedibdir. O yöndən götürsək ki, elmi inkişaf, avadanlıqların yenilənməsi, metodların, taktikaların yenilənməsi, tibbdə də elmi bir inkişafın təməli olduğuna görə bizim də işimizdə təbii ki, yansıyıbdır. Və ən son olaraq Möller vibrasat aparatı liposaksiyada yeni bir devrim, yeni bir eranın açılışı kimi desək, Almanya texnologiyasını biz Azərbaycana ilk dəfə biz gətirdik. Bu nəyə imkan verir? Desəz, yəni liposaksiya ilə bağlı, yəni bu liposaksiya dediyimiz pis soğurma əməliyyatıdır bildiyiniz. Bu nəyə imkan verir bizə? Günümüzdə pasiyentlər çox eşitmişik ki, biz narkoz istəmirik, narkozsuz əməliyyat istəyirik, biz yatmaq istəmirik klinikada, qalmaq istəmirik və s. və həm də öz gündəlik həyatımıza... Gəşir rəyiyəsən ki, bunu deyəsən. Gündəlik həyatımıza həmən dönmək istəyirik. Yəni, nə istəyir? İndi pasiyentlər nə istəyir? Bir örnəyə bir... Deyək ki, xanımlar bir dırnaq düzəltdikləri kimi, bir saç düzəltdikləri kimi gəlib, girib, bu işi həll eləyib, hop, stop, sonra getmək istəyirlər. Yaxşı, bu istək deyil, artıq var bu. Artıq var bizdə o. Yəni, biz onu gətirdik bizə Azərbaycanda. Mənəcə ona görə. Müsaləyə kibası, buna görə filənlər etmək lazımdır. İndi biz, deyək, bunun texniki tərəfi nədən ibarət ki? Texniki tərəfimiz bundan ibarət ki, biz hər zaman tibbi cihazlarımız, bir travma verilirdi toxumalara, bir eyni zamanda ağrı sindromu olurdu ki, bu ağrı sindromuna görə pasiyentlər qorxurdular əməliyyatlara girməkdən, yerli keçməklə çox böyük hissəvi liposaksiyaları eləyə bilmirdi. Amma biz yeni üsulumuzla, metodumuzla həm toxumaların keyləşdirilməsini, həm də toxumalarda ağrı sindromu tamamilə aradan qaldırırıq. Eyni zamanda cihazımız tam minimal bir deməli travmasız deyərdik, qansız deyərdik, narkozsuz biz bu əməliyyatları eləyirik və ilk dəfə olaraq Azərbaycanda bunu biz əminliklə deyə bilərik, biraz lovğalıq kimi çıxmasın ki, narkozsuz 5 litrin üstündə piyalan yeganə ekib olaraq biz deyə bilərik. Bəs pil çıxırsa, nəcə gedib işinə davam edir? Ağrısı olaraq, bədəndən nəsə çıxır? İndi, yenə deyirəm, o bizim möcüzəmizdir də. Bunu siz səhnədə möcüzə yaradırsınız, bu da bizim möcüzəmizdir. Necə ki, səhər gedirik, analiz veririk, qan analizi. Belə bir şəraitdə artıq pillərinizdən azad olma şansınız var. Yəni, mənim üçün bu qeyri-adi bir şey deməkdir. Həqiqətən də böyle biraz... Çox başıma işlər gəlir. Allah hamıdan zələsən. Məsələn, əməliyyat olmuşam bəlli tərəflərdə. Nə bilim, ağır əməliyyatlar, böyrək falan bu şeyləri keçəndən sonra öd əməliyyatı olsun. Ya başqa olsun, qadınların hər biri heç olmasa həyatında bir dəfə də olsun cərrahi əməliyyat keçirir. Son zamanlar daha çox yönləndirilib bu qismə. Azad doğuş yox, keysəriyyə üsulu. Yəni, hamının başına gəlir. Bir canına bir şey deyir, ağrıyırsan, sızlayırsan, yəni canın ağrıyır, yara deyilən bir şey var. Amma son dönəmlər necə ki həyatımızı adiləşdirdilər, rahatlaşdırdılar, nə əlinə atırsan hər şey var. Belə bir məsəl də var deyirlər ki, birazdan oğlanlar evlənməyəcək, qızlar da ərə getməyəcək. Hər şərait var evdə, paltar yuyan maşın, soba, nə bilim kofendə hazırlayır, ağıllı ev sistemi və s. Bax, bunun kimi artıq əməliyyatların da mükəmməlləşdiyi, texnologiya necə ki yeniləndi, belə bir dövrə dönəmə gəldik. Amma doktor, mənim üçün maraqlı olan tərəf var. Bu, hər bir insana şamil oluna biləcək bir əməliyyat, bir prosedurdur mu? Artıq əməliyyat demirik buna, çünki anesteziya yoxdur, bihuş etmə yoxdur, yatırılma yoxdur və s. Bax, bu cəhətdən prosedur deyək. Buna hansı ki gedirik, kosmetoloji prosedur edirik. Yəni, heç mi heç qanaması, qanaxma olması və qarşı bir sorun? Getdi adamdır da, indi ağrımadı, dedi əlayam, dəydi birdən bir yerə. Belə hallarda necə fəsadlarımız? Mən sizə örnəyi öz pasiyentlərimizdən çəkə bilərəm. Hansı ki, mən öz pasiyentim olmuşdu, onun burun əməliyyatını eləmişdim. Sonra mənə müraciət elədi ki, qarın bölgəmin artıq pilləri var, doktor, mən istəyirəm elə sizin yeni texnoloji ilə eləyək. Biz onu liposaksiya, mən aşağıda işimi bitirdim, qalxdım otağa, üstündən 20 dəqiqə keçmədi, gəldi oturdu xanım düz üst bəzimdə, artıq hər şey hazır, əyni başı geyinmişdi. Mən yaxşıyam, evə gedirəm. 4 gün sonra da o Fransaya uçmuşdu.
Mən onun üzünü görmədim da, inanırsınız. Əlaqə saxlamışsınız. Var, yox, sonradan öz əlaqə saxlar ki, doktor, hər şey İzləri qalır. İlbas aksiyadan sonra Azərbaycanda eləyəndə qalır izlər. Görmüşəm, hamıda xoşa gəlməz deyil. Söhbət nədən gedir burada? İşlədilən kanyolların diametrindən gedir. Təbii ki, biz bədənə harasa bir iş proseduru görmək üçün haradansa müdaxilə etməliyik. Yəni, bir iğnə də vurulanda bədənə, bir dəridən keçir, əzələdən keçir, iğnə vurur. Onun da diametri... Bizdə ən minimalından başlayaraq, yəni 2 mm yarımlıq diametrdən 4-5 mm-ə qədər olur. Hər orqanizm bədənin piyinə görə ayrılanır o kanyolların giriş portları. Giriş portları çox millimetrlik olur. Sağalması da çox yəni asan, çox rahat və əksər vaxtı işsiz olur. Və həm də elə bir yerlərdən biz onu giriş edirik ki, o yerlər görünməyən yerlər olur. Məsələn, deyək ki, bir plaj sezonu və s. də o pasiyentlər onun artıq girmir. Yəni, bir pirsingin yeri, mən sizi inandıram ki, pirsingin yeri daha çox bilinir pasiyentlərimizdə. Mən dəfələrlə rast gəlmişəm. Doktor, kök olsam birinci müraciət edən adam mənim. Arzu eləyək ki, belə qalırsınız. Mən üçün də vurgulamaq istəyirəm ki, bunun əsas tərəfi də genetikaya bağlı olan bir şeydir, dəri. Əgər sən dərin iş saxlayan dəridirsə, orada mütləq bir nöqtədə olsun qalacaq. Nə eləsələr həkimlər, hansı prosedurlardan keçsələr. Elə bir, əlbəttə, genetik meyillik var. Amma adam var, valla özünü yarır, tökür, baxırsan, bədənində bir iz də yoxdur. Bəx, dəvərin qızlar. Amma da bir-birinə oxşuyur. Mən 40-dan sonra söz demişəm də, 40-a qədər sıxmışam. Heç bir əməliyyat yoxdur. 40-dan sonra... Heç ehtiyac da yoxdur. Başlayacağım, birinci qaşım qaldı. Amma mən düşünürəm, müasir dövrdə elə bir sistem, elə bir təlim, elə bir insanın bu dərs deyil, gedib haradasa dərs alasan. Elə bir formalaşma gəlib ki, artıq insanlara cavanlaşmaq, gözəlləşmək, bu hər bir şey insan üçün aktual olur. Fikirləşirsən ki, baxırıq məsələn bizdən öncəki dövrdə. Hətta onların 17-18 yaşında şəkillərinə baxanda, mamalardan əvvəlki dövrün qızlarına bizdən çox böyük görünürdülər. Məsələn, 40 yaşında bir qadına baxırdın. Qocalmış kimi görsənir. Və çox yaşlı görünürdü. Yaşlanmış, qocalmış. Deyirdi ki, məsələn, biz mamalarımızın şəkillərinə baxanda, hətta bizim mamadan da öncəki dövr, mamanın müəllimlərinin şəkilləri var. Məsələn, elələri var həyatdadırlar, Allah can sağlığı versin. Elələri var ki, həyatlarını dəyişiblər, dünyalarını dəyişiblər. Baxırdın, ətəklər öncəliklə çox-çox qısa. İndi bizə hər şey, vay, bunun geyiminə bax, belə qarşılanır. Hədsiz qısa ətəklər. Hədsiz, belə deyək, dəbdəbəli gündəlik həyatda metroya minib dərsə gedirlərmiş. Dəbdəbəli saç düzümləri. Hətta o vaxt bilirəm ki, o babetləri, o hündür topuzları yığmaq üçün, deyir, banka qoyanlar var imiş saçlarına, bilirsiniz, onu işitmişsiniz. Doğrudan, valla var imiş. Banka qoyularmış, şişə banka və ona saçlarını doluyurlarmış. Belə yəni, çox dəbdəbəli, çox görkül bir görüntü alıb. O zamanında Chanel-in yaratdığı bir obraz, xanımların A kəsim, çox qısa ətəkləri və bu başlamışdı 60-ların, 70-lərin, 80-lərə doğru formalaşmağa. Və qadınların enli budulu, belə kök olması, balıq ətli deyək də, belə yumuşaq çıxsın. Balıq ətli xanımlar baxmadan belə geyinirdi hamı, gözəl idi. Bu, onların gözəllik qaydaları, belə deyək də, belə deyək, çertiyorzları idi. Və indi biz bunu görürük. Daha abartılı formasını, hansı ki, kalça, belə türklənmişdə, but nahiyəsinin və popo nahiyəsinin böyüməsində, estetik olunmasında. Və bəzən ehtiyac olduğu halda bir toxunuş gözəldir. Bayaq biz sizinlə reklam arasında da söhbət etdik. Yaş keçdikcə və kökəlib arıqladıqca dəri sallanmaları olur, boşalmalar olur, piylərin əridiyi yerlərdə. Dəliklər kimi görünən, selülit asılıqlı kimi yaranan görüntülər olur ki, bunlara əl gəzdirmək, gözəlləşdirmək, bu, gözəl tərəfidir. Doktor, son illər abartı şəklində artıq hamını, belə deyək də, bezdirəcək şəkildə ifrat həddə gəlmiş popo böyütmələri. Dəqiq bezmizə. Sarı xanım, mən bir söz soruşuram. Bu, sizə yaralı yerimizi deyək. Kişilərə doğrudan görəsin, xoşuna gəlir. Gəl, sən mi olsunlar? O, məndən soruşma, bacan demir. Gəlir, xoşuna gəlir. Elə xanımlar. Mən çoxu ölkəni gəzirəm, heç arada belə şey yoxdur. Baxırsan, 21-22 yaşı var.
diş vinir, qaş dartılma, burun yuxarıda, çənə burada nəsə çıxardılar. Bədəndəki maşallah. Mən həmişə düşünürəm ki, bəs bu 30 yaşına çatanda nə olacaq? Yəni nə baş verəcək? Bu, yəni, bir də həkimlər niyə hamısını eyni edir? Bax, xoşuma gəldi, o sağlı sevirəm. Niyə hamısını eyni edirsiniz? Nə olub? İcazə verək doktor dərdini. Yəni, gəlib ayaqlar. Bəli, parodiyyəm, sonra mənə də məhkəmələrə verirlər, süründürürlər məni. Xahiş edirəm, niyə onlar eyni edirsiniz? Hamının proporsiyaları özünə uyğun olmalıdır da. Xanımları bilirsiniz da necədir? Sən hardan bilirsən? Yox, bir dəmi, qoyma, bir dəmi bir şey deyim da. Deyir ki, məni də elə-elə gətirir şəkilini göstərir ki, mən də elə olum. Ay, yoxu, doktor özü qoyur. Düz bir həqiqət bir söz dedi. Mən psixoloji də ona müdaxilə eləmək lazımdır. Misal üçün, mənim rəfiqəm vardı ki, burnun 7 dəfə əməliyyat elədi. Psixoloji müdaxilə eləmək lazımdır. Siz demirsiniz ki, ay xanım, ay bacım, ay anam, bu sənə yaraşmır. Bu nədir də? Armudu istək əsəbləşmək. Və doktorumuzun fikrini alaq. Gözəl bir fikir idi həqiqətən. Yəni mən də o sualı xanımlara vermək istəyərdim ki, niyə bir-birinizlə bəhsə girirsiniz? Biri böyüdür, biri onunla da böyütmək istəyir. O, dünya yaranışdan olub olacaq da. Deməli, birinci xanımların istəyini biz eləyirik. Amma mən nə edeyim? Bax, Zarinanın dediklərində bir həqiqət var. Təbii ki, indi sizin işlərinizi biz göstəririk göz qabağındadır. Ola bilər istəyi olsun və illah deyir ki, olsun da, okey, elədim səni, gedək. Mən davam eləyəcəm. Get, hə, qaydacaq o mövzu. Mən qısa bir nə demək istəyirəm. Bədən ölçüləri, bədən proporsiyaları deyəndə, bədən ölçülərini nəzərə alaraq xanım var, boyuna uyğun olunması gərəkdiyi halda daha böyük, daha abartılı istəyir. Məsələn, ayaq kəsimləri var ki, qismlər var da, diz qatında olan qədər ölçü, dizdən yuxarı bud qatına qədər olan ölçü. Bu, ayaq ölçüsünə uyğun olmalıdır axı o da. Səbəb oldu. Yəni, görürsən, balaca bir şey gedir boy baxımından və çox əcaib bir görüntü. Bu baxımından siz öz istəyinizi yeridən həkimlərdənsizmi? Oyansın, görsün ki, siz istədiyinizi eləmişsiniz. Narkozdan ayılır. 80-90% hə, amma təbii ki, belə pasiyentlər var ki, onlar öz israr eləyirlər də öz istəklərini. Yəni, mən belə istəyirəm. Yəni, adamın istəyi budur və doktor da çarəsiz qalır. Onların istəyinə zidd də gedə bilmərik. Yəni, onları, əlbəttə, onlar çox emosional. Zatən bilirsiniz, yəni, hər şeyin abartısını istəyən bir insanlarda bir psixoloji tərəfi də var. Aydın məsələdir ki, o hər şeyin abartısını, bəlkə qeyri-adekvatdır bu, bəlkə artıq daha böyükdür. Amma onlar onu istəyirlər, onu bəyənirlər, amma azdır, təbii sayla çox azdır belə pasiyentlərimiz. Biz ilk öncəliklə pasiyentin qapıdan girişindən başlamış, onun müayənəsini, göz-vizual müayənəsini aparırıq hətta deyərəm. Söhbət nədən gedir? Bir pasiyentin boy, buxun vəziyyəti, çiyninin enliliyi, qısalığı, bədənin figurası, eləcə də hamiləliyi, doğuşu və s. Bunların hamısı önəm daşıyır. Bəli, hansı nahiyələrə daha çox paylanıb o artıq dediyiniz piylər? Axı, genetik dediyiniz şeylər də var. Təbii. Hətta inandırım sizi zonal olaraq da var. Çox, məsələn, Gəncəbasar zonasının insanlarında başqa cür paylanır o piylər. Və yaxud da, məsələn, Bakı zonasında başqa cür. Biz onlara da artıq fikir veririk. Çox doğrudur, Bəli, bəli, o da var. Lənkəranda heç yoxdur, deyirsiniz. Mən kökəlməyəm, böyük arzumda kökəlməyəm. İndi sizdə, maşallah, genetik yəqin ki, beləsiniz. Başqalarında amma varaq o piylər. Genetik faktorlar. Valla, yeyin için, kef eləyin. İnsan nə yer eləsin, genlərindən qaça bilməz. Genlərindən çıxa bilməz. Çünki sən bir atanın, bir ananın, bir genin xromosomlarını daşıyırsansa və bundan yaranırsansa, sən bundan çıxa bilməzsən. Hərdən qızların ən böyük, qızlar daha çox ata geni daşıyıcı olurlar. Oğlan ana geni daşıyıcı olduğu üçün mən biologiyanı, anatomiyanı çox yaxşı bilirəm. Zamanda həkim olmaq istəyirdim deyə biraz qorxularım var idi və kimyanı heç sevmirdim. Kimya müəllimimi çox sevirdim amma və nəsə alınmırdı da məndə. Amma o qədər belə biologiyanın, zoologiya, heyvanlar aləmi olsun, anatomiya, insan olsun üzərində çox dururdum. Nəyi vurğulamaq istəyirəm? X, Y deyən xromosomdan insan yaranır və bu insanda qızlar çox vaxt ata xromosomu götürür, oğlanlar ana xromosomu. Bəzən qızlar çox əziyyət çəkirlər ki, qardaşım da hər şey əladır, qardaşım gözəldir, məsələn, ana gözəldir. Amma mən, məsələn, ayaq və yaxud da qol sorunları yaşayıram, problemləri yaşayıram. Bu da ata geninin daşıyıcısı olmağıdır. Və bədən hərdən, bədən hissə uzun olur, bel hissə daha aşağı qismdə olur, ayaq
ayaqlar qısa olur. Bu baxımdan, bax, belə qızlarda sorun yarananda, problem yarananda gəlir çıxır əməliyyatlara, əməliyyatlarda nəticə. Mən ən çox eşitdiyim və insanları indi xanımlarımız da izləyir, həvəsində olanlar var, istəyində olanlar var, bayaq dedik, gözəllik gözəl şeydir, hamı olsun, etsin qədərində, həddində və təbii ki, daha peşəkarlara yönlənsin deyə biz müraciət edirik hər zaman, təqdim edirik sizə. Amma mənim üçün maraqlı olan tərəf, bəs bu çəkinin ağırlığı baxımından zaman keçdikcə ayaqlarda ciddi problem yaşayan xanımlar var. Buna qısa bir açıqlamanızı istəyim. Mən deyim, bayaqki bir suala bir iki kəlmə də yanaşacağım. Səhnə adamları daha çox, əlbəttə ki, abartılı şeyləri istəyənlər olur və s. olur. Bir də zövq məsələsi də var burada, əlbəttə ki. Yəni, amma bir şey də deyim ki, o artıq olmuş piyləri geri çıxardanlar da var indi. Hə, bax, bayaq siz dediniz ki, gəlib çıxaranlar var. Zamanımızda artıq geri çıxardanlar düzəlir. Da var. Bir də bir şeylər var ki, 120-140 kilo çəkisində bəzən qadın, kişilər müraciət eləyəndə deyirlər ki, bizi liposaksiya eləyin. Yəni, bu liposaksiya göstəriş deyil. Bu, artıq morbid obezite deyilən bir piylənmə xəstəliyi sayılır. Dördüncü dərəcəli, ən son dərəcə. Və bu pasientlərə yanaşma fərqli olmalıdır. Orada estetik plastik cərrahiyyənin işi var. Amma biraz sonradır. Öncəliklə o pasientləri dietoloqla və yaxud da bariatrik, bariatrik əməliyyatlarla biz arıqlatmalıyıq. 40-50-60 kilo. Hətta bir canından bir can verdi təbii kimi deyirik ki, onlara. Elə olur, iki adam 60... çıxır bir adamın içindən. Yəni, mədək çitmə əməliyyatları da bu yüzdən sonraki keçirir. Sonraki önəmdə artıq sallanmalar və s. ayaq qollarda, qarın nahiyələrində, o artıq plastik cərrahiyyənin işidir. Ancaq 120-140 kilo biz eşidirik bəzən, getdim filan yerdə elətdirdim belə. Bu düzgün deyil, sayılmaz və nəinki düzgün deyil, hətta risklidir. Onun riskli tərəfləri də var. Təbii. Onlar onu anlamırlar. Onu, bəzən onu götürüb salonlarda və s. eləyənlər də var. Yəni, bu ağırlıqdan dolayı təbii ki, onlara bir yardım olmalıdır. Biz deyirsiniz, tövsiyəmiz nə olur? Biz doğru yolu tövsiyə eləməliyik hər zaman. İstəyir 5 dəfə əməliyyata gəlmiş olsun, istəyir 10 dəfə, biz doğru olanını eləməliyik o yöndə. Yanaşmamız bu olmalıdır. Tövsiyəmiz bəzən heç götürmədiyimiz bir çox pasientlər var. Onları biz götürmürük. Dördüncü, beşinci dəfə burun əməliyyatına girmək artıq bu sənin risklə, burundan risk yaşamağın deməkdir. Yəni, bir növ. Yəni, necə ki, o maşın sürəndə 120-130 sürət təhlükə sayılırsə, bu da burnun riski sayıla bilər. Yəni, burun bir dəfə, maksimum iki dəfədən sonra gözəl alınmalıdır. Bu üçüncü, dördüncü, beşinci dəfələr artıq sayıla bilər. Təbii. Çox təşəkkür edirik, doktor. Davamlı olaraq doktor proqramımıza gələcək tez-tez müraciət eləyəcəyik. Siz də suallarınızı, istəklərinizi daha çox bu mövzuda yazıldığı üçün mən ümumiləşdirib bir konspekt sual çıxardım ortaya ki, siz onu cavablandırasınız. Kərim, deyəsən show biznesdə kiminsə figurası xoşuna gəlmir. Onun müzakirəsi gedir burada. Biz sponsorlarımıza təşəkkür edək. Digər sponsorlarımıza da bir təşəkkürümüz olacaq. Arginavit-dən danışacağım sizə. Boy artımı çox önəmlidir və boy artımında mütləq ki, Arginavit nəticələri olan bir vasitədir. Tərkibində A, B, S, D, Y vitaminləri bol olan elargin tərkibli Arginavit övladlarınızın boy artımını təmin edəcək və xatırlatmaq istəyirəm ki, Arginavit bir şərbətdir, bir siropdur. Hansı ki, 4 yaşdan 14 yaşa kimi 5 milli gündə bir dəfə, 14 yaşdan yuxarı 5 milli gündə 2 dəfə istifadə qaydasıdır. İçmədən öncə flakonu yaxşıca çalxalayırsınız belə formada və təyin olunmuş dozanı keçmədən istifadə edirsiniz. Və biz davam edirik növbəti sponsorumuzla. Bu bizim sponsorumuz Prelion uşaq bezləridir ki, körpələriniz gecə rahat yatır. Prelion bezləri pambıq olduğu üçün yumşaqdır və övladlarınıza qaşınma, həssaslıq, allergiya vermədən rahatlığı onların gecəsini, gündüzünü gözəlləşdirəcək. Hərəkətləri qaçdı, tullandı, oynadı, yatdı, yatan zaman ora çevrildi, bura çevrildi. Hiperaktiv uşaqlarınız var. Prelion bezlərlə çox rahat ola bilərsiniz. Çünki qətiyyən sızması olmur bu bezlərin. Və paketləmədə sayın çoxluğu sizin cibinizə, büdcənizə qənaət deməkdir. Balaca balası olan uşağı, ailədə olan valideynlər cibinizə.
nəsibinizə qənaət etmək üçün preline bezlərini seçə bilərsiniz. Və uşaq bezlərindən əlavə yataq qoruyucusu, böyüklər üçün xəstə bezlərinə, salfet, çətin gedən ləkələr üçün yüzey təmizləyicisi, bərk sabunlar aptek və marketlərdən əldə edə bilərsiniz. Eyni zamanda sifariş edə bilərsiniz. Evinizə nömrələrimiz var 077 737 55 55. Evinizə qapınıza qədər gətirib çıxarsınlar. Növbəti təşəkkürümüz olacaq bizim doktorumuz hansı ki, bugün çox gözəl açıqlamaları ilə elə qarşımızdadır. Qonağımız da estetik, plastik, rekonstruktiv cərrah doktor Elnur Mehrəli. Təşəkkür edirik hər birinizə. Nə mənə belə baxırsam belə-belə. Çox təşəkkür edirəm hər birinizə. Çox minnətdaram. Kərim, məncə ged Almaz xanımgilə otur, söhbət eləyin. Sağolaşırıq sizinlə. Sabaha qədər. Thank you.
ince gözüm, gelsen hemen kurban olur. Canım gözüm şirin sözüm, gelsen hemen kurban olur. Ah sensiz ince gözüm, gelsen hemen kurban olur.